Uca Allahın salam salavatı Peyğəmbərimiz və onun əhl-i beytin üzərinə olsun. Əlbəttə ki, artıq bugün 19-cu oruc, sabah 20-ci orucu tuturuq və bütün dünyanın gözlədiyi o an gəldi, Ramazanın son 10 günü və bütün dünya sabahı gözləyir. Nəyə? Çünki sabahki gecə 20-ci oruc, ondan sonra yəni 21-ci oruca, yəni ayın 30-undan, yəni mart ayının 30-undan 31-nə keçən gecə ilk Qədir gecə başlayır. Özü möhtəşəm bir gecə, ehtimal olan gecələrdən birisi. Sabah inşallah danışacaq Qədir gecəsinin əməlləri, duaları, zikirləri necə keçirməliyik. Ümumiyyətlə, Qədir gecəsi haqqında oyaq qalmaqdan məqsəd nədir? Onlar hamısını inşallah sabah daha geniş toxunacaq. 21-ci gecə Ramazan, yəni 21-ci gecəsi, 23-cü, 25-ci, 27-ci və son 29-cu. Bu 5 gecədən birisindədir. Amma Peyğəmbərimiz sallallahu əleyhi və səlləm tək gecə deməzdi. Ramazanın son 10 gün hamısını ibadətdən keçirərdi. Çünki Ramazan ömürdən keçib gedir. Ramazan bir ömürdür. İnsana həyatdır və üstəlik Qədir gecəsi düşünün elə bir gecə ki, min aydan xeyirli bir gecə. Yəni min ayda xeyirli, yəni min ayın savabı verilir insana etdiyi bir əməldə. Bu da Allahın lütfüdür ki, o gecənin yəni hər bir ibadətinin, zikrinin faydasını, savabını qat-qat artırır. Üstəlik duaların qəbul olduğu gecə, mələklərə indiyi gecə. Amma gizli qalmaqda əksas məqsəd nədir buradan? Gözəllik ki, insanlar bilsələr ki, Qədir gecəsi filan gecədir, yatacaqlar, dindirəcəklər və ya deyəcəklər ki, bütün gecələri ibadətlə keçirməsəm də olar, mən onsuz da Qədir gecəsini bilirəm. Amma yox, dinimiz nədir? Ona görə gizlidir ki, sən çalışasan, yəni səy göstərəsən, addım atasan, inşallah ona sabahki verişimizdə Allahın izniyle toxunacaq, daha geniş toxunacaq, yəni bütün dünyanın gözlədiyi onun əzəmətli gün yaxınlaşır. Düşünün, Ramazan o qədər gözəldirsə, bundan sonraki o gün ondan da əzəmətlidir, ondan da böyüdür. Çünki günahların bağışlandığı, cənnətin verildiyi və üstəlik, düşünün, mələklərin indiyi və bütün yer üzərinə bərəkətin yağdığı gecə. Yəni, artıq son 10 gün başladısa, Ramazan artıq bizimlə nədir? Vidalaşır. Uca Rəbbimiz bizlərə neçə-neçə belə Ramazanlar nəsib eləsin. Uca Allah Taala dünyasını dəyişən valideynlərimizin məkanı cənnət eləsin. Ramazan ayıdır, Ramazan ayında dualar qəbuldur. Uca Allah Taala bu gözəl vətənimizi qorusun, əminamanlığımız, müstəqilliyimiz daimi olsun. Üç rəngli bayrağımız həmişə yüksəklərə dalğalansın. Uca Rəbbimiz ordumuza güc-qüvvət versin, şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Uca Rəbbimiz, rəhbərimiz İlham Əliyev cənablarını qorusun, işlərini müvəffəq eləsin, uzun ömürlər bəxş eləsin. Amin. Dünən bir mövzuya toxunmuşduq. Qəm, kədər, hüzün. Yəni ondan ümumiyyətlə bu toxunduq ki, bu nə deməkdir, bu necə olur insanda, günahın ola bilər, imtihan ola bilər, ondan qorunmağın yolları. Qorunmağın yollarına toxunmuşduq və onun müalicəsinə toxunacaq. Yəni onu necə aradan qaldıra bilərik, artıq bu baş veribsə. Qorunmağın yollarından dünən gözəl bir məsələyə toxunduq ki, yəni əvvəlcədən qorunursan ki, qəm kədərə qapılmayasan. Bir də var, baş verəndən sonra onu aradan qaldırmaq. Yəni biz toxunmuşduq hələ nədir? Qorunmaq. Yəni insan necə bundan neyniyər? Qoruna bilər. Əvvəlcədən qoruna bilər. Qorunmağın əsasları nədir? Necə qorunar? Və toxunduq dünən bu məsələlərə, yəni ən böyük qorunmaq nədir? Əlbəttə ki, Allahın adlar sifətlərini bilmək, Allaha bu adlar sifətlərinə yaxınlaşmaq. Bugün nədir? Ər-rida. Nə demək? Ər-rida, yəni Allahdan razı qalmaq, onun dinindən razı qalmaq, onun elçisi Muhammed sallallahu aleyhi ve sellemdən razı qalmaq, Allahın qəzabı qədən razı qalmaq. O insan ki, bunlardan razıdırsa, o insan artıq özünü qəm qüssədən, kədərdən qoruyur. Ona görə buyurur Peyğəmbərimiz, zəqə hələvətül imən. Kimdir imanın dadını dadan? Mən radiyə billəh Rabbə, Rəbbindən razı qalar. Və bil İslami dinən, dininə razı qala ki, Rəbbimiz bu İslam dini bizim üçün seçib, Rəbbimizə həmd olsun. Və bil Muhammedin Rəsulən, Peyğəmbərimizdən razıdır ki, yəni onun buyruqlarını yerinə yetirir, çünki o bizim Peyğəmbərimizdir, onu sevir. Ona görə də bir insan Rəbbindən razıdırsa, o insanın nəfsinə çox gözəl təsir göstərir. Yəni ondan bəlaları, müsibətləri, kədərləri aradan qaldırır və ya müsibətdən sonra ona bir yəni qəm kədərə boğmaz özünü. Çünki o bilir ki, hər bir şey nədir? Allahın qəza qədəri ilə baş verir və mən buna razı qalmışam.
Baxın, ona görə altı Quran-ı Kerimdə buyurur: "Və la təqul limən yuqtalu fi səbilillə əmvat." Allah yolunda öldürülənlərə ölü deməyin. "Vəlakin bel əhyaun inda rabbi bel əhyaun vəlakin la təşurun." Onlar diridirlər. Yəni Allah dərgahında siz bunu hiss etmirsiniz. "Və lənə bulvənəkum bi şey'in minəl xauf." Biz sizi qorxu ilə, aclıqla, mal mülkün azalması ilə, nəfsinizlə imtahana çəkərik. "Və bəşirə sabirin." Səbr edənləri müjdələ. Ona görə razıq almanın əsas nədir? Allaha gözəl etiqadlı olmaq. Rəbbimiz o, ilahımız o, onun gözəl adları və sifətləri var. Mən ondan razıyam. O zaman insan, yəni qəm kədərə boğulmaz. Ona görə də Allah təala buyurur: "Fəmən yuridillə ən yəşrah sadrahu, fəmən yuridillə ən yəhdiyəhu, yəşrah sadrahu lil-İslam." Allah kimə doğru yol göstərmək istəsə, onun qəlbini, onun köksünü İslama açar. "Və mən yurid ən yudillə." Amma Allah kimi azdırmaq istəsə, "yəcəl sadrahu dayiqan." Onun qəlbini dar edər. "Kənnəmə yəssəadu fissəmə." Sanki səmaya dırmaşır. Baxın, yəni Allah'ta imansızları belə vəsf edir. Onların qəlbində daimi darlıq var, sıxıntı var. Zahirən yaxşı görsənsələr də, amma qəlbləri Allahdan başqa heç kimsə bilmir. Sonrakı səbəb nədir? Qəm kədərdən qoruma, əl-qanəə, qanəət bəxş olmaq. İnsanların çoxu bu nemətdən öz nəfslərini məhrum ediblər. Ona görə də qəm kədərə boğulurlar. Nə deməkdir qanaət bəxş? Yəni Allahın ona verdiyi qismətlə razı qalar. Mal, mülk, evlad, sağlamlıq, güc, dünya həyatı. Ona görə buyurur Peyğəmbərimiz: "Leysəl ğinə bi kəssətil ard." Zənginlik mal mülkün çoxluğu deyil, zənginlik nəfsin zəngin olmasıdır. Amma qanaət bəxş olmayanlar o zaman qəm kədərə boğulurlar. Nəyə görə? "Məndə filan şey yoxdur, filan şey yoxdur, filan şey yoxdur." Yaxşı, sən qəm kədərə boğulmaqla filan şey əldə etdin, əldə etmədin. Daha da qəlbini yordun, üstəlik bu xəstəliyə tutuldun və Allah rəhmətinə ümidin üzdün, heç bir şeydən, nə dünyadan nə məhrum oldun, axirətdən nə məhrum oldun. Və üstəlik sağlam qəlbini də yordun. Rahatlığın da olmayacaq o zaman. Ona görə də qənaət bəxş olmaq insanı birinci dərəcədə qəm kədərdən qoruyar. Çünki o insan insanların əlində olana baxmaz. Baxın, insanların əlində olana baxmaz və yaxud da ki, halına görə qəzəblənməz, etiraz etməz, istər mal mülk olsun, sağlamlıq olsun və ya Allahın digər nemətlərinə görə. Ona görə deyir ki, yəni Allah təala nə qədər sənə nemətlər verib, sonra nə gəlir? Qorunmaq, yəni qəm kədər, qüssə, hüzündən Allah'a çox zikr etmək. Allah'a çox zikr edənlərdə qəm kədər olmaz. Qəm kədər kimdə olur? Hüzün. Allah'a zikr etmir, ancaq mənası işlərə düşünür. Baxın, nə deyə altı Quran-ı Kerimdə: "Və ləqəd nə'ləmu ənnəq yadiqu sadruka bimə yəqulun." Biz bilirik, onların sənin haqqında dediklərin sənin qəlbini üzür, sıxır. Peyğəmbərimiz də insan idi. Allah təala onun müalicəsini göstərdi. "Fəsəbbih bihamdi rabbikə." Rəbbinin şanına təriflərdinə, yəni zikr elə. "Və kum minə səcidin." Səcdə olan, səcdə edənlərdən ol, yəni dərhal səcdəyə get. "Və abud rabbəkə həttə yətiyəkəl yəqin." Yəqinli, yəni ölüm gələnə qədər Rəbbinə ibadət elə. Hicr surəsi 97-99-cu ayələr. Çünki zikr qəlbin qidasıdır. Allaha gedən yolda insana yardımçıdır. İnsan onsuz rahatlıq tapa bilməz. Ona görə bəzi alimlər nə deyir? Sübh namazından sonra günəş çıxana qədər zikr elədilər, bəzən günün yarısına qədər və deyərdilər ki, bu mənim azıqəmdir. Əgər mən bunu qəbul etməsəm, gün ərzində gücüm qalmaz. Əgər Allah təala kimə davamlı zikr etməyi qismət edibsə, ona deməli həqiqi rahatlıq qapısını açıb. Kim Allaha zikr etməkdən məhrum olubsa, deməli dünya və axirət bədbəxtçiliyindən, sıxıntısından xilas ola bilməyəcək. Çünki Allah təala buyurur: "Və mən ə'rad ən zikri." Kim mənim zikrimdən, yəni öyüd nəsihətimdən üz döndərərsə, "fə innə ləhu məişətən dankə." Ona dar bir həyat verərik və qiyamət günü də onu kör olaraq məhşərə gətirərik. Ona görə də o nəfslər ki, Allahı zikri ilə doymurlar, o zikr onların ruhunu hopub, nəfslərində Allah zikri var, onlar deyir sanki səadətdə yaşayırlar. Səadət səmasında yaşayırlar. Onlar Allahı ən çox tanıyanlardır, ən çox bağlı olanlardır və onlar belə deyirlər: "Zikr edərkən qəlbimə gələn bu rahatlıq,
insana belə fərəh verirsə, gör cənnət əhli hansı sevinç içərisindədir. Ona görə də, yəni cənnət əhli kimi bu dünyada nə zaman insan yaşayır, Allah çox zikr edərsə. Bir saat zikirdən ayrı qalanda qəlb neyniyər? Daralar. Sonra nə gəlir? İnsanı kədərdən qoruyan, qəm-küsədən qoruyan əl-əməl-ü salih, salih əməllər. Salih əməl. Salih əməllər insanı neyniyər? Xilas edər və ya qoruyar. Birinci, Allah təala buyurur, mənə əmələ salihən, sizlərdən qadın, kişi, kim yaxşı əməl edərsə, fələnuhiyyənə və həyatən tayyibə, ona pak, gözəl həyat bəxş edəridir. Yəni, rahat bir həyat bəxş edəri. Ona görə doğru yolda olmaq, ibadətləri yeni yetirmək, insanın nəfsi ilə mübarizə aparmaq deməkdir. O zaman insan nəfsi ilə mübarizə aparır. Deməli, imanı güclüdür. Öz nəfsi şəhvatlərinə uymur. Yəni, ibadətlərdən uzaqlaşmır. O zaman nədir? O insanda qəm-kədər deyir, aradan qalxar. Ona görə bu çox mühümdir. Yəni, dinimizdə budur. Ona görə də insan, yəni, salih əməlləri artırmalıdır. Salih əməlləri etməsə, insanda yəni, darğınlıq olacaq. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm hər zaman neyinəyərdi? Allaha ibadət edərdi və üstəlik, baxın, Peyğəmbərimiz nə buyurur? Yəni, salih əməllər nə deməkdir? Həm öz haqqın, Allahın haqqı, qonşunun haqqı, ailənin haqqı, evladların haqqı, bütün salih əməllər buna girir. Və ya kasıbların haqqı, baxın, nə deyir Peyğəmbərimiz? Mə min yevmin yusbihul ibadu fihi illə və mələkəni yənzilən. Hər səhər açılanda səmadan iki mələk enər. Fəyəqul əhəduhumə, onlardan birisi belə deyər, Allahumma a'ti munfiqan xələfən. Kim sənin yolunu xərcləyirsə, onun əvəzini ver. Qat-qat artır. Və a'ti mumsikan tələfən. Amma sənin yolunda xərcləməyənlərin isə mallarını tələf eylə. Baxın, ona görə nədir? İnsan bunu düşünməlidir. Yaxşı əməllər insanı neyniyər? Qəm-qüssədən aradan qaldırar. Ona görə birinci əlbəttə ki, nədir? Allahın haqqı. Allahın haqqı, yəni Allaha qul olmaq, ibadətləri yerinə yetirmək. Çünki bu, ən vacib haqqdır. Və bu, səadətin, xoşbəxtliyin əsasıdır. Kullu nəfsin zəiqətil mövt. Hər bir nəfsi ölümü dadacaq. Və innəmə tuvaffuna ucurakum yevməl qiyamə. Qiyamət günü etdiyinizin bütün əməllərin qarşılığı veriləcək. Və mən zuhzihə anin nəri və udxiləl cənnə. Kim cəhənnəmdən xilas olub, cənnətə giribsə, fəqəd fəz, o deyə nəcat tapıb, xilas olub, böyük qurtuluşdadır. Və məl həyatı dünya illə mətə'ül qurur. Dünya həyatı bərbəzəydən başqa bir şey deyil. İkinci, haqq rəsullə, Peyğəmbərimizin haqqı. Peyğəmbərimizin də bizim üzərimizdə haqqı var. Çünki nə deyə altıla? İnnə ərsəlnəkə şəhidən və mübəşşirən və nəzirə. Biz səni həm şahid, həm müjdəliyən, həm qorxudan olaraq göndərdik. Lituminu billahi, Allaha iman gətirsinlər, onun elçisinə iman gətirsinlər, ona dəstək versinlər, örnək olsunlar, nümunə götürsünlər və səhər axşam Rəbbinə zikr etsinlər. Ona görə də Peyğəmbərimizin sevgisi bütün sevgilərdən üstün olmalıdır. Və əsasən Peyğəmbərimizə salavatı artırmalıyıq gecə gündüz. Çünki onun bizim üzərimizdə haqqı var. Yəni Peyğəmbərimizin haqqı nədir bizim üzərimizdə? Ona hörmətlə yanaşmaq, ona salavat demək və həddini aşmamaq, onun buyruqlarına iman gətirmək, səhih hədisləri qəbul etmək, onun dediklərini təsdiq eləmək, onun qadağalarından çəkinmək və həmçinin iman gətirmək ki, Rəsulullahın yolu ən doğru yoldur. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm nə deyir altı Quran-ı Kərimdə? Fələ və rabbikə lə yu'minunə hətta yuhəkimunkə fīmə şəcərə beynəhum. Onlar öz aralarında ixtilaflı məsələlərdə səni hakim təyin etməyincə iman gətirməzlər, kamil olmaz. Nə deməkdir? Yəni, Rasulullahın buyruğuna qayıtmayınca. Sonra gəlir hüququl valideyn, yəni qəmkədən aradan qalxmanı istəyən valideyn haqları. Bəzən də insan olur ki, valideyn haqlarını yerinə yetirmədiyi üçün Allah onun qəlbinə qəmkədər verər, hüzün verər. Çünki Allah təala öz haqqından sonra kimin haqqını deyir? Və vasaynəl insan, biz insana belə tövsiyə etdik. Bi valideyhi, valideyni yaxşı davran, həmələt ummuhu vəhnən alə vəhnin, anası onu çətin mərhələrdə daşıyıb, ana bətində ağrılar, acılar çəkib, və fisalu fi amin, sonra hələ ona süd verib. Ən şükürli,
Mənə şükür et, valideynə təşəkkür et, mənə qayıdacaqsınız. Vaqfid ləhumə cənəhə zullə minə rəhmə, onlara qarşı rəhmət qarmadlarını aç. Ona görə nədir? Valideynə yaxşılıq nədir? Həm malla, həm bədəninlə yardım etmək, xidmətində durmaq, onlara qarşı qəzəblənməmək, qışqırmamaq, onların buyruqlarını xoş, yəni könül xoşluğu ilə yerinə yetirmək, əsəb halda deyil, yenə də nə istəyirsən demək deyil, istər deməsən belə üzünə, qəlbində belə insan onu keçirməz. Ona görə sonra gəlib evladların haqqı, onları tərbiyə eləmək, onlara baxmaq, necə buyurur Peyğəmbərimiz sallallahu aleyhi ve sellem, İzə mətəl abd, bir insan dünyadan köçəndə onun əməl dəftəri bağlanar. Amma üç qisimdən başqa, sadəqə cəriyə, davam edən sədəqə, nə davam edən sədəqə? Yəni bir tələb oxutmaq, kitab çap eləmək, bir yol çəkmək, bir körpü çəkmək, su çəkmək, yəni insanlar onu nəyini davam edir. Sadəqə cəriyə, əvə ilmun yuntəfəu bi, və ya faydalı bir elm. İnsanlara elm öyrədirsən, əvvəladun salihun yədu'u ləhu, və yaxud da ki, özündən sonra salih evlad sizin üçün dua edir. Baxın, budur haqlar. Bu haqları insan yerinə yetirməyəndə əlbəttə ki, qəm-qüssə, kədər olacaq. Bunlar hamı salih əməllərdir. Sonra gəlir hüququl əqarib, qohum əqrabanın haqları. O da baxışır, nəyə, dərəcəyə görə. Və ətidəl qurbə haqqa, qohumun haqqını ver. Və əbudullaha və lə tuşriku bi şeyə. Allah ibadət edin, ona heç bir şey şərik qoşmayın. Və bil validinə ihsanə, valideynə yaxşılıq edin. Və bizil qurbə. Sonra nə gəlir? Qohumlar. Sonra gəlir vəl yetəmə, yetim, vəl miskin, fağır, vəl cəri zil cəm, yaxın qonşu, vəl cəri zil qurbi, vəl cəri cünub, yəni yaxın, uzaq qonşu. Ona görə nədir? Altı nədir? Hamısını Quran-ı Kerimdə açıqladı. Nisə surəsi 36-cı ayə. Yəni bütün bunlar hamısı nədir? İnsanı, yəni kədərdən qorunmaq üçün səbəblərdir. Kədərə düşənlər salih əməllərdən uzaq olanlardır. Sonra gəlir haqqı zəvcəyin, ər-arvadın üzərində olan haqları. Bu da ən əzəmətli haqlardan birisidir və ən çətin və məsuliyyətli haqlardan birisidir ki, iki tərəfdə bir-birinin haqqını verməlidir. Yoxsa buna görə Allah hesab verəcəklər. Əli müaşərə, gözəl davranmaq, bir-birinin haqqını yerinə yetirmək, yəni yumşaq danışmaq, gözəl danışmaq, bir-birinə qarşı nifrət bəsləməmək, altı Quran-ı Kərimlə buyurur. Ona görə nədir? Bu haqqdır. Sonra gəlir haqq, yəni yaşadığın ölkədə sənin də üzərində haqqın var ölkə başına qarşı, vətəninə qarşı, ölkənə qarşı. Yəni ölkə rəhbərinə itaat eləmək, həmçinin vətəndə gözəl davranmaq, insanlarla vətən üçün çalışmaq, fitnə-fəsad törədməmək. Çünki nə deyə altı Quran-ı Kərimdə? Ya yuhəllədən əmənu, ey iman gətirənlər, atiyullah, Allaha itaat edin, və atiyə o rəsul, onun elçisinə itaat edin buyruqlarına, və ulul əmri minkum, sizdən olan əmir sahiblər dövlət başçısı. Fə intənəzətun fi şeyin, bir şeydə ixtilaf etdiyiniz zaman, farudduhu ilallah və rəsul, Allah rəsuluna qayıdın, əgər siz Allaha və axirət gününə iman gətirmişsinizsə, bu sizin üçün daha xeyirlidir. Buyurur Peyğəmbərimiz, hər bir insan yəni ölkə rəhbərini eşitməlidir, itaat etməlidir. Bu Peyğəmbərimizin buyruqları və həmçinin Allah Rəsulunun buyruqları və Allah Tealanın buyruqları. Yəni bütün bunlar nədir? İnsanın üzərində haqlardır. Sonra gəlir nədir? Əlbəttə ki, nədir? Qonşu haqqı. Sonra gəlir qonşu haqqı, yəni qonşundan yaxşı davranmaq. Sonra gəlir qohum əraqı haqları və sonra gəlir İslam haqqı. Nədir İslam haqqı? Bir müsəlmanın yaxını olmasa belə bir müsəlmana yardım etməsi, əl tutması, kasıba əl tutması. Allah özü Quran-ı Kərimdə buyurur. Baxın, deyir Peyğəmbərimiz, məzələ Cibrilu yusini bilcər, Cəbrail əleyhissəlam mənə o qədər qonşuya yaxşı davranmağı tövsiyə etdi ki, elə zənn etdim ki, mənim vərəsəm olacaq. Bu qədər. Və sonra gəlir bütün müsəlmanların haqqı var bizim üzərimizdə. Nə deyir? Əl-Müslim, Əxl-Müslim, müsəlman müsəlmanın qardaşıdır. Yəni onu əziyyət etməz, onu köməksiz qoymaz. Və sonra deyir ki, müsəlmanın müsəlman üzərində haqqı var deyir. Nədir o haqqı? Altı haqq. Nədir o altı haqq? Deyir ki, İzə ləqitə fəsəllim. Görüşəndə salam vermək. Səni dəvət edibsə, dəvətə icabət. Çağırışına cavab vermək. Səni bir qonaq çağırıb, nəsə çağırıbsa. Və sən nəsiyyət elə, nəsiyyətini qəbul elə. Asqıranda əlhamdülillah dinə. Xəstələnəndə ziyarət elə.
dünyasını dəyişəndə onun cənazəsində iştirak et. Və həmçinin digər insanlar, qeyri-müsəlmanlar üzərimizdə olan bizim haqqımız. Yəni, misal üçün ki, kimdir onlar? Misal üçün, sən ölkəndə yaşayırlar. Yəni, müsəlmanlar içərisində yaşayırlar. Onların qorunma haqqı var. İstər vətəndaş olsun, istər gəlmə olsun kənardan iş üçün. Onların da bizim üzərə haqqı var ki, onlar dövlət onların qanını, malını neyib təmin edir qorunmasını. Yəni, bir müsəlman da bu haqqı öz bizim də çiynimizin üzərindədir. Həmçinin müsəlmanlar içərisində yaşayan. Yəni, bu hamısı haqlardır. Və həmçinin deyir ki, o kəslər ki, yəni, müsəlmanlar içərisində yaşayırlar, onlarla gözəl davranmaq haqdır. Və yaxud da sən gedib başqa, onların içərisində yaşayırsansa, deyək ki, eləsi var, gedir, yəni, qeyri-müsəlman içərisində yaşayır, sənin haqqın gözəl danışmaq, əxlaqlı olmaq, özünü gözəl göstərmək, onlara başa sal, imkan düşür, dəvət elə, qonşulu haqları heç zaman itmir. Yəni, müsəlman deyir, bax deyir, belə olmalıdır deyir. Yəni, bunlar hamısı nədir? İnsanı qoruyur. Yəni, bu haqları insan yerinə yetirsə, Allah onu qəmdən, kədərdən, hüzündən uzaq edər. Bu haqları yerinə yetirmək lazımdır. Və bir də sonra gəlir ki, iləcil hüzün. Yəni, əgər sənin başına bir müsibət gəlibsə və ya qəm-kədər gəlibsə, bu qəm-kədəri indi necə aradan qaldıracaqsan? Deyək ki, üzülmüsən, kədərə boğulmusan, sıxıntın var, depresiya düşmüsən və s. və s. İnsanda olur, həyat boyu gün ərzində olur insanda. Bunu o zaman deyir, necə aradan qaldırmaq lazımdır? Əvvəlki nə idi? Qorunmaq üçün idi. Bir də var nədir? Onun aradan qaldırılması. Yəni, o da çox önəmlidir. Ona da Allahın izni ilə toxunacaq. Yəni, bunlar hamısı nədir? Bizim üzərimizdə olan nədir? Haqlardır. Bunları insan doğru dürüst yerinə yetirsə, Allahın izni ilə, yəni heç zaman nədir? Sıxıntıya düşməz. Baxın, gözəl bir həmçinin fayda oxumaq istəyərdim. Yəni, bunun müalicəsinə toxunacaq. İndi sonra gələcək, bunun müalicəsi nədir? Yəni, necə aradan qaldıraq? Qəm-kədərə düşmüşəm, boğulmuşam. Olur, insandır, həyatda başına gəlir. Onu necə aradan qaldıracaq? Ona da inşallah digər verişimizdə toxunarıq. Yəni, hamısını birdən oxuyanda insan, bəzən görürsən ki, insan unudur. Yavaş-yavaş, elm belədir. Elm haqqında bir siz nə deyirlər, alimlər? Elmə deyir, bütün özünü verirsən, o izinə az-az verir, sanki iynə ucu qədər verir. Həqiqətən elm belədir. Yəni, xüsusən dinimizin elmi, heç zaman insan nədir? Elm hər zaman öyrənir. Alimlər son nəfəsinə qədər elm öyrənərdilər. Deməzdi mən aliməm, son nəfəsinə qədər öyrənərdilər. Çünki elmə çox verirsən, o sənə az-az verir. Çox verirsən, sənə az-az verir. Alimlərdən birisi dünyasını dəyişməmişdən əvvəl bir məsələ qalmışdır, vərəsəlik məsələsində onu öyrənir. Düşünün, insan ölüm döşəyində. Deyirlər, bu halda mı bunu öyrəndin sən? Deyir, bəli, Allah dərgahına deyir, elmsiz getmək istəmirəm, deyir. Ən son ölməmişdən bir gün əvvəl deyir, o vərəsəlik məsələsi qalmışdı, onu öyrəndi, deyir. Ona görə deyirlər, nə qədər elm öyrənməlidir insan, dünyadan köçə nə qədər elm öyrənməlidir. Baxın, gözəl bir fayda deyir ki, لَا خَوْفٌ عَلَيْكُمْ وَلَا أَنْتُمْ تَحْزَنُونَ Sizin üçün nə bir qorxu var, nə də kədər var. Baxın, nə deməkdir bu, nə zamandır bu, həqiqətən də əzəmətli bir ayədir. Yəni, düşünün, insan uzun illər yaşayır, Allah ibadətdə yaşayır, Rəbbinə həmd edir və bir gündə bu xitabı eşidəcək. Yəni, bu çağırış eşidəcək. Hamımız nədir? Bu dünyadan köçəcək. O zaman bu da nədir? Ölüm hekayəsi. Yəni, vidalaşma hekayəsi. Bunu Allahlara belə vəsf edir bizlərə Quran-ı Kerimdə. Nə gözəldir insanın mömin olması. Baxın, deyək ki, bu an üçün insan yaşayır. Bu an anidən gələcək. Yəni, düşünün, bir insan artıq vidalaşma hazırlaşır. İnnəl-ləzinə qalu Rabbun Allah. O kəslər ki, dedilər ki, Rəbbimiz Allahdır. Thumməstəqamu. Sonra doğru yola yönəldilər. Tətənəzzərə aleyhimul mələkə. Onların yanına mələklər inər. Harda? Ölüm anında. Çünki insan ölüm anında pərdə qaldırılır. O pərdə qalxandan sonra artıq bu dünyanı görmür. Və görür ki, başqa bir dünya. Başqa bir səma. Mələklər inir, mələklər qalxır. Çünki biz indi gözümüzdə pərdə var. Axirəti görə bilmirik. Altına deyir, fəkəşəfnə ənqə qitaq. O gün sizin gözünüzdən pərdəni qaldıracam. Harda? Ölüm anında. Nə deyər mələklər? Əllə təxafu,
qorxmayın və la təhzanu kədərlənməyin və əbşiru bil cənnətilləti kuntum tuadun səvəd onunla cənnətlə sizi müjdəliyirik. Niyə? Nəhnu əvliyakum fil həyat dünya. Bu dünyada sizin vəlilərin dostunuz biz idi. Və fil əxirə axirətdə də sizin dostunuz bizi ta cənnətə girənə qədər. Və ləkum fiyhə mə təştəhi ənfusukum. Orada nəfsinizin çəkdiyi hər bir şey vardır. Və ləkum fiyhə mə təddəun. İstəyiniz, arzu etdiyiniz hər şey vardır. Nuzulən min ğafuru rəhim. Ğafur, rəhim olan Allahdan bir deyir, müjdə olaraq, qonaqlı olaraq deyir. Baxın, nə gözəl bir toplanma, nə gözəl bir nədir? Sonluq. Ona görə də insan bəzən bir yerdə olanda deyir ki, təklik hiss edir, səfərə gedəndə təklik hiss edir, sonra qayıdır öz ölkəsinə, yenidən yəni, yaxınlarını görür, o zaman nəyiniyir, sevinir. Ona görə də bu ayə deyir ki, insanın həyatında elə bir haldır ki, qəm-kədərin bitəcəyi hal mömin üçün. Yəni, bu an insanın həyatında ən önəmli haldır ki, bu dünyadan köçmə anı, ahirətə yürümə anı və ondan sonra insan bilmir onu nə gözləyir o dünyada sorğu-sual necə olacaq və o üzərinə düşən əmanəti yerinə yetirə bildiyimi yoxsa yox, amma Allah təala nə edir? Nəticəni bu dünyadakı bu yorğunçuluğun, səfərin nəticənin bildirir alta bizlərə. Yəni ey mömin, üzülmə. O qorxular sənin üçün deyil. Sən ki bu dünyada Rəbbini tanıdın. Sən ki, bu yolda yürüdün, ayağın büdrədi, yenə yürüdün, yenə davamlı oldun. Tətənəzzələ aleyhimu mələkə, mələklər enər deyir o vidalaşma anında, o qəbirə gedəndə, o yolda və sonda, əməlin sonu, hesabın başlanğıcı, əllə təxafu, qorxmayın deyir. Nədən qorxmayın? Getdiyiniz yerə görə qorxmayın. O yeni bir dünyaya görə qorxmayın. Yeni bir səfər. Qiyamətin başlanğıcı düşünün. İnsan tək başına. Yəni sən rahat ol, qorxma. Və sonra nə deyil? Vələ, yəni o dəhşət sənin üçün deyil, o çətinlik sənin üçün deyil. Sənin görüş yerin cənnətdir Allahın izni ilə. Və sonra deyir ki, vələ təhzan, həmçinin kədərlənməyin. Nəyə görə kədərlənməyin? Arxada qoyduğunuz evladlarınıza görə, mal mülkünüzə görə kədərlənməyin. Allah onları qoruyar. Siz artıq o tərəfi düşünün. O tərəfdəkilərə, bu tərəfdəkilərə Allah zəmanət verir ki, onları qoruyacaq. Və sonra nə deyir? Ən gözəl sonluq ki, nəhnu əvliyəkum. Bu dünyada sizin vəliniz biz idi, axirətdə də biz idi. Yəni, çünki nəyə görə? Bu həyat yolunda sizinlə bərabər idi. Allahın izni ilə insana yardım edirdilər. Sən yaxşı əməl edirdin, sənin yaxşı əməllərini yazırdılar. Və sonu da bitərkən də səninlə bərabərik. Son da yaxşı olacaq. Bu dünyada sonluq. Yəni, son gündə də sənin yanındayım. Qorxma. Və həmçinin gedən yerin üçün qorxma. Və orada istəyin hər bir şeydir, orada vardır, deyir. Baxın, Allah da nə edir? Mömin üçün gözəl bir rahatlıq, paklıq verir. Ya bununla deyir, dünyadan köçəcəksən sən. Ona görə də heç zaman nə edir? İnsan deyir, qorxmaz deyir. Yəni, bu dünyada Allahı tanıyan üçün görün, nə gözəl gözəlliklər var. Yəni, bunun üçün insan əslində inəməlidir, yaşamalıdır. Bu gözəl bir, yəni, vidalaşması bu dünyadan gözəl olmalıdır. Allaha bağlı olaraq olmalıdır. Buna deyirlər, nədir? Vidalaşma. İnsan yəni, nə edir? Bu dünyadan artıq nə edir? Vidalaşır və Allah dərgahına gedir. Və bunu da Allah da Quran-ı Kərimdə nə edir? Belə vəsf edir. Rəbbimizə həmd olsun. Ona görə biz sevinməliyik ki, bu gözəl Ramazandayıq. Uca Allah sonumuzu gözəl eyləsin. Yəni, həqiqətən Allaha qul olmaq, onu tanımaq necə gözəl bir şeydir ki, mömin üçün bu həyat da gözəldir, ahirət də gözəldir. Dünyadan köçmək də gözəldir ki, mən uca sevdiyim Rəbbimin dərgahına gedirəm. Mən niyə üzülüm ki? Həmçinin baxın, gözəl bir ayə. Bu ayə həmçinin bir mömin üçün hər zaman müjdə olmalıdır. Yudabbirul əmr. İşləri idarə edən odur, deyir. Yəni, bu ayəni oxuyanda insanın qəlbi rahat olur və Rəbbinə təslim olur. Kimdir işləri əmr edən? Uca Allah-u Teala. Deməli, mən ona sığınmışam. Baxın, nə deyir altı Quran-ı Kərimdə? Kəhf surəsində
فَأَرَادَ رَبُّكَ اَنْ يَبْلُغَ اَشُدَّهُمَا وَيَسْتَخْرِجَ كَنْزَهُمَا. Musa peyğəmbərlə Hızır peyğəmbər arasında olan söhbət deyəndə ki, Hızır peyğəmbər niyə bunu etdin? Bu divarı tikdin? Dedi ki, çünki Allah istədi ki, o divar, o uşaqlar böyüsün, divar sonra altından xəzinəni çıxarsınlar. Amma divarı tikməsəm, xəzinəni o uşaqdır, əlindən alacaqlar. Nə deməkdi ayə mənası? Sən Rəbbinə güvən. Əgər sənə bir şey gecikibsə, deməli hikməti var. Allah onu bilir. Yəni, səndən uzaq qalıbsa, orada hikmət var. Allahın vermədiyi bir şey də rəhmətdir. Bəzən biz onu bilmirik. Ona görə nədir? Zamanla insan biləcək ki, hər bir şeydə xeyir var. Yəni, bu ayə deyir, ən gözəl deyir, ayələrdən birisi deyir. Ona görə də insan, yəni Quran-ı Kərimdəki belə gözəl ayələrdən hər zaman nə etməlidir? Özünə ibrət çıxarmalıdır ki, həqiqətən də Quran-ı Kərim gözəl bir nədir? Kitabdır. Baxın, həmçinin Allah təala buyurur Quran-ı Kərimdə, yəni fələmmə cəə və qassa aleyhil qasas qala lə təxaf. Onlara gəldiyi zaman, onlara hekayəni danışdı, dedi ki, qorxmayın. Baxın, deyir, insanlara qarşı hər zaman ümid verməlisən. Qorxma. Allah da bununla bizlərə nə edir? Misal çəkir. Yəni, qorxma. Həmçinin, baxın, Allah da Quran-ı Kərimdə buyurur ki, yəni, فَلَمَّا ذَهَبُوا بِهِ وَأَجْمَعُوا اَنْ يَجْعَوْا فِي غَيَابَةُ الْجُبْ. Onlar nə zaman ki, onu quyuya attılar, baxın, uşaq vaxtı quyuya atıldı Yusuf Peyğəmbər və sonra nə edir? Allah da onu oradan çıxartdı, onu sonra satdılar. Və sonda nə elədi? Misrin əzizi oldu. Yəni, bu ayənin mənasını deyək ki, alimlər, insanın həyatında çətin günlər ola bilər. Yusuf Peyğəmbərin də ömründən çətin günlər keçmişdi. Quyuya atılmışdı öldürülməsi üçün. Sonra onu su quyusuna vedrə ilə çıxartdılar. Və sonra onu satdılar. Sonda Misrin əzizi oldu. Yəni, həyatımızda, həyat səhifəmizdə çətin günlər ola bilər. Nə qədər olsalar da heç zaman deyir, üzülmə. Bəzən də çətin günlər uğurlu günlər üçün açar olur. Sən Rəbbinə güvən. Yəni, ancaq ondan istə. Və bil ki, Allah Təala rəhmət qapısını açsa, heç kimsə nədir, ona mani ola bilməz. Yəni, Quran-ı Kərimdə görün, hər bir ayədə nə gözəl fayda var. Buyurur ki, Yəvmə nəhşurur muttəqinə ilə rəhməni vafdə. Qiyamət günü təqva sahiblərini dəstə-dəstə deyir, rəhmanın məhşərə onu meydanına gətirəcək deyir. Yəni, düşünün, əsas nədir? O dəstənin içində olmaq. Bu dünyada ola bilər, olmasın, olmayasan zənginlərdən, olmayasan tanınmışlardan. Amma əsas nədir? Qiyamət günü o dəstənin içində olasan. O da nədir? Dəstə-dəstədir, Rəhmanın önünə geyəcəklər. Yəni, sonra nədir? Cənnətinə geyəcəklər. Ona görə də, baxın, vaxtımız çatdı. Altı buyur, bu, əvhəynə ilə ümmi Musa. Biz Musanın anasına belə vəhiy etdik. Uşağa süd ver və sonra qorxanda onu dənizə at. Amma qorxma, kədərlənmə, onu sənə qaytaracaq və üstəri elçilərdən edəcək. Baxın, Allah təala Musanın anasının qəlbinə verdiyi yəqinliyə baxın. At suya, düşünüb körpə bələyi suya at. Və onu biz qorx, kədərlənmə, sənə qaytaracaq, Rəbbinin vədinə güvən və sonra nədir? Onu elçilərdən edəcək. Yəni, baxın, ruzlər də belədir. Sən Allaha güvən. Allah təala sənə ummadığın yerdən nə edər? Qapı açar. Yetər ki, sən qəlbən Allaha güvən ki, Rəbbim nədir? Hər şeyə qadirdir. Bu həmçinin, baxın, bu ayədə çox önəmli bir ayədir, buyurur Allah təala. Və tilkəl əyyəm nudaviluhə beynənnəs. O günlərdir, insanlar arasında dəyişirəm. Yəni, bir gün belə ola bilər, bir gün belə ola bilər. Hansı ki, baxın, Musa əleyhissalam uzun illər nə edir? Çoban işlədi, qoyuna baxdı. Və sonra Allah ondan danışdı. Həmçinin Məhəmməd s.ə.v qoyun otaran oldu Qureyşin və sonra Allahdan ona peyğəmbərlik verdi. Ona görə də, yəni sənin həyatında bugün bir şey olmayıbsa, yenə də nədir? Kədərlənmə. Bəlkə sonra olacaq. Sən yetər ki, ümidlə Allaha yanaş. Ümidlə dua elə və daha gözəl gələcəkdir, daha gözəl olacaq. Yəni, möminin hər zaman belə olmalıdır. Baxın, deyək ki, mən daqat aleyhi, kimin sıxıntısı varsa, o zaman Allah təala ona Yunus Peyğəmbərin duasını etməyi ilham edibsə, yəni yönləndiribsə, o zaman deyir, genişli sənin qapındadır.
La ilahe illa ente subhanak inni kuntu minaz zalimin. Yəni sıxıntı anında birdən insanın ağlına bəzən bilmirsən nə edirsən. Birdən ağlına gəlir Yunus peyğəmbərin duası. Əgər sənin ağlına Yunus peyğəmbər duası gəlibsə, bil ki Allah Taala sənə nə edir? Genişləndirmək istəyir. Yəni genişləndirəcək. Yəni Yunus duası həqiqətən də çox əzəmətli bir dualardan birisidir. Həmçində demişdi: "İnnəmə əşku bəthi və huznu ilallah." Mən şikayətimi, hüznümü, kədərimi Allah'a ərz edirəm. Kim? Yaqub peyğəmbər. Ondan sonra evladı itmişdi. Digər evladı Allah Taala ona evladını da qaytardı, gözünü də qaytardı. Ona görə də yəni kim şikayət edəcəksə Allah'a şikayət elə. Qəmini, kədərini insanlara deyil. İnsanlar sənə heç nə bilməyəcəklər. Əksinə, sən Allah'a şikayət elə, bütün işlərini Allah'a götür. O zaman görəcəksən ki, Allahın lütfü sən gözləmədiyin yerdən sənə gəlir. Rəbbimizə həmd olsun. Həmd olsun. İnşallah Yaşar müəllim, amin deyirik. Gözəl bir dua ilə bitirdik. Amma davam edəcəyik təbii ki. Qısa aramız olacaq. İftar saatı, ardından da dua məqamımız var. Amma iftar saatindən başladıqsa, bu o deməkdir ki, iftara az qaldı. İftara doğru artıq yavaş-yavaş iftara yaxınlaşırıq. İlahiyyatçımız Yaşar Qurbanovun təqdimatında dinləyirsiniz Ramazan proqramımızı. Rəbbimizə şükürlər olsun. Çox həqiqətən şükürlər. Də çox gözəl vaxtlardır, duaların vaxtıdır. İnşallah dinləyicilərimizə bərabər iftardan əvvəl də dua edəcək. Cümənin son saatında, yəni bugün iftara çox yaxın saxlamayacaq. Çünki cümənin son saatları duaların qəbul olduğu möhtəşəm bir vaxtdır. Həm cümənin son saatları, həm Ramazan ayı, həm oruc halda. Yəni düşünün, bütün gözəlliklər üst-üstə toplanıb, ümid edirik ki, Rəbbimiz bütün dualarımızı qəbul edər və dinləyicilərimizlə bərabər gözəl bir, möhtəşəm bir dua edərik. Dualarımıza amin deyərik inşallah. İndi hələ vaxt var. Ən gözəl vaxtı seçəcəm dinləyicilərimizlə bərabər. Deməli, yuxu yozma haqqında soruşurlar. Çox soruşurlar, çünki çox yatırıq. Necə deyirlər, o zaman yuxu yozma haqqında 2-3 dənə alim tanınmışdı. İndi yuxu yozanlar çox. Soruşlar nəyə gəldi? Çox yatan ümmət, ona görə yuxu çox görür. Yəni belə gözəl bir lətif olaraq. Yəni yuxu haqqında deyir ki, Allahın bəxş etdiyi gözəl bir nemətdir. Çünki Peyğəmbərimiz deyir ki, yəni yuxunun dəyəri var dinimizdə. Gözəl yuxunun həqiqətən dəyərlidir və buyurur ki, Peyğəmbərimizə də ilk vəhiy başlamamışdan əvvəl gözəl yuxu görürdü. Və gördüyü də gerçək olurdu. Ona görə buyurur ki, "Ər-ruya cüz'un minən nubuvvə." Yəni yuxu peyğəmbərlikdən bir hissədir. Nə mənada? Yəni orada cüz'i qeyb var. Yəni cüz'i qeybdən xəbər var. Çünki insan var, yuxudur, gördüyü baş verir. Cüz'i qeybdən bir xəbər var. Ona görə buyurur peyğəmbərimiz, "Ər-ruyəl həsənə." Gözəl yuxu salih insandan. Baxın, salih insan. Yəni əməllər doğru dürüst insan yaxşı yuxu görər. Salih insanın yuxusu deyir ki, peyğəmbərliyin 46-da biridir. Ona görə də sehirbazın, falçının, münəccimin yanına getmək düzgün deyil. Onlardan soruşmaq ki, güya gələcəkdə nə baş verəcək onu öyrənmək üçün. Elə bir şey yoxdur. Gələcəkdə baş verəcək ancaq şəriətdə bir yolla bilərik, icazə verilir biz. O da yuxudur. İnsanın başına gələcək, yaxşı və ya pis. Yuxu vasitəsində olur o da ancaq. Amma falçı, cadukar, onlar gələcəyi xəbər verə bilmirlər. Yalandır, getməyin onların yanına. Və yaxud da yuxu yozmada bu günümüzdə falçılar artıq yuxu yozur. Falçılar çox belə, necə deyirlər, o bir gözəl söz var, unutdum onu, hər şeydə deyir. Hər şeydə falçı yuxu yozur, falçı dua yazır, falçı cin çıxardır, falçı filan şeydir. Bunlar özləri doğru deyil, cinlərə şeytan əlaqəli insanlardır. Onlar necə insana yuxusunu yoza bilər? Baxın, ona görə nədir? Ruya necə deyir ki, yəni heç kimsə qeybi bilməz. Çünki Allah Taala Rəsulullahla qeybi qaldırıb. Ancaq Allah Taala bəzi qullarını müjdələyə bilər yuxu vasitəsilə. Ona görə də Peyğəmbərimiz buyurur ki, sallallahu aleyhi ve sellem, "Ləm yabqa harda aş, orada baş." Hə. "Ləm yabqa minən nubuvvəti illəl mübəşşirat." Buyurur Peyğəmbərimiz, peyğəmbərlikdən sonra ancaq müjdələr qalıb. Dedilər, "Ya Rasulallah, və məl mübəşşirat?" Müjdələr nədir? Deyik, "Ər-ruya salihə." Gözəl yuxu.
Yəni gözəl yuxu, salih yuxu. Ona görə buyurur Peyğəmbərimiz sallallahu əleyhi və səlləm müjdələməkdən, yəni ancaq müjdələr qalıb deyir, ya insan onu görəcək salih qul, ya da ona göstəriləcək. Yəni yuxu bu deməkdir. Ona görə də palimlər buyururlar ki, yuxu yozma, yuxu özü peyğəmbərliyin 46-da biridir. Yəni insan o yuxu ilə bir növ gələcəkdə baş vermiş bir hadisəni Allah təala onu yuxu vasitəsilə bildirə bilər. Bu ən çox da xeyir hadisələr, sevincli hadisələr. Ona görə deyir peyğəmbər, pisi yozmayın, o da başınıza gələ bilər. Ona görə deyir ki, bu yuxu Allah dərgahındandır, gözəl yuxu. Buyurur Peyğəmbərimiz, deyir, ər-ruya salihə minallah, gözəl yuxu Allahdandır. Çünki o gözəl yuxu, Allahda olan gözəl yuxu lə yükdəb, yalan olmaz. Amma insanın öz nəfsində düşünməsi və ya şeytan vəsvəsəsi də ola bilir, onu ayırmaq lazımdır. Hansı salih yuxudur, hansı salih yuxu deyil. Bax, burada çaşır insanlar. Yuxu var şeytandandır, yuxu var hədisən nəfs deyirlər. Nəfsi ilə danışma, yəni yatmamışdan əvvəl bir şey o qədər düşünür, onu görür. O yuxu yozulmur. Və yaxud da deyirlər ki, kabus deyirlər ona, qorxulu yuxu. Yəni qorxulu yuxu. Yəni şeytan insana o yuxunu, insan şeytanla olan yuxu ki, insan üzülsün, kədərlənsin deyə. Ona görə o yuxuların deyir yozulması nədir? Yoxdur. Ona görə yəni burada nədir? Bu yuxu barəsində, yəni qeyb, cüzi qeyblə əlaqəli olduğu üçün ona görə də gələcəkdə olan hadisə və həmçinin, baxın, bəzi insan elə iddia edirlər ki, yuxu yozan qeybi bilir. Xeyr, yuxu yozan qeybi bilmir. Bu, yanlış etiqaddır. Yuxu yozan, yəni yuxunu yozur, o yozduğu zənni dəlildir. Yəni zənni, yəni gerçək deyil 100%, yəqinlik deyil. O, ola da bilər, olmaya da bilər. Ona görə deyir ki, məşhur yuxu yozan İbn Sirin deyir ki, innəmə ucibu bizzan, yəni zənnimə, təxminə görə deyir, mən cavab verirəm deyir. Və zannı yuxdir, təxmin isə doğru da çıxa bilər, yanlış da çıxa bilər. Ona görə Peyğəmbərimiz s.ə.v yuxu yozmağı sevərdi, ən gözə yozan kim idi? Peyğəmbərimiz, yəni yuxu yozan deməli nəyi bilməlidir? Dini bilməlidir, Quranı bilməlidir, şəriəti bilməlidir. Falçı yuxu yozar və ya dini şəriəti bilməyən yuxu yozdurmayın. Dini bilin, çünki nəyə görə dini bilməlidir? Peyğəmbərlikdən bir hissədir. Deməli, dinimizlə bağlıdır. Bu, falçılıqla bağlı deyil, şeytanla bağlı deyil, cadükanla bağlı deyil. Yəni, ona görə yuxunu hər adamı yozdurmazlar. Baxın, deyir ki, Peyğəmbərimiz bir gün Abu Bəkirə yuxu yozdurur. Deyir, asab da bağdan, axta da bağd. Bəsin düz dedin, bəsin düz demədin. Ona görə də insan yuxu görür və insanın yuxu görməsi, yəni bir gecədə 4-7 arası dəyişir, araşdırmalar göstərir. Bəzi insanlarda zehin güclüdür, yuxusunu yadda saxlaya bilir, nə baş verib. Bəziləri ancaq cüzi bir şey yadda saxlaya bilir, bəziləri isə heç nə yadlarında qalmır və deyirlər ki, mən yuxu görmürəm. Əksinə yanlışdır, hər kəs yuxu görür, sadəcə yuxusunu unudur. Yuxu görməyən insan yoxdur. Deyir, bəzi mən yuxu görmürəm. Xeyr, yuxu görürsən, sadəcə yuxunu unudursan. Araşdırmalar göstərir ki, yəni zamanımızda yəni yuxu həqiqətən də insanın zehninə, yəni zehni ilə bağlı bir şeydir və o məlumatları nə edir? Saxlaya bilir beynində. Amma on həmçinin yuxu deyir, ruha bağlı bir şeydir. O ruhla əlaqəsi var. Ruh da qeyb aləminə bağlıdır. Ona görə də yəni yuxu ancaq şəriəti bilən insan yozmalıdır, şəriət yolu ilə. Falçı deyil, cadukar deyil, bilməyəndə indi aç sosial şəbəkəni, hər kəs yuxu yozur. Yozanların hamısı da yanlışdır. Yuxu yozan dini bilməlidir. Rasulullah Allahın kəlamını bilməlidir, Rasulullahın buyruqlarını bilməlidir. Ona görə də yuxu nə deməkdir? İdrakatun, yəni hisslər ki, Allah təala onu yuxu yozan, yuxunun görənin qəlbində və ya zehnində yaradır. Yuxu Allahın məxluqudur, düşünün. Və insan da onunla nə edir? Bəzən yaşayır, bəzən qəlbi ilə, ruhu ilə, hissi ilə, bədəni ilə. Ona görə insanlar vardır ki, bu yuxuya, yuxu barəsində həddin aşırlar və bir də orta yolda gedənlər var. Və ya insanlar vardır ki, heç fikir vermir, önəm vermirlər, ehtimam göstərmirlər. Bəzilər də var ki, yuxu ilə yaşayırlar.
Yuxuya görə həyatını dəyişirlər, yuxuya görə üzülürlər, yuxuya görə işə getmirlər. Bu doğru deyil. Yəni belə şey düzgün deyil. Bəziləri yuxuya elə sarılır ki, deyir, baxın, o yuxu onun həyatını dəyişdirir. Doğru deyil. Yəni həyat gündəlik işini, həyatını yuxuya bağlayır. Sanki o yuxu nədir? Qəti vəhidir. Doğru deyil belə baxmaq. O qəti vəhi deyil, yəni yəqinli vəhi deyil. Ona görə də yuxu barəsində nəyə görə deyir ki, burada bu kitabın sahibi özü yuxu yozandır. Özündən tanış olmuşam. Öz kitabını hədiyə edib. Düşün, 300 səhifəli kitabdır, onu qısaldıb 30 səhifəyə. Bu ərəb ölkənin birisində özünün verilişi var. Verilişin adı birisi nədir? Yəni xoşbəxt yuxular. Canlıda birbaşa yuxu yozur. Həftədə 2 dəfə. Yuxu yozanı bilir. O demişdi, Allah mənə hədisi öyrət. Allah ona yuxu elmini öyrədib. Yuxuda həqiqətən də, çünki yuxu vəhi ilə bağlı bir şeydir. Hətta yuxu yozan alimlər deyir ki, o an sanki Allah ona yardım edir. Ona görə insan yuxu yoza bilməz. Məndən soruşlar yuxu yozun. Mən yuxu yozmuram, gözəl qardaşlarım, bacılarım. Məndən soruşlar hələ yuxu yoz. Mən yuxu yozmuram. Mən yuxu yozmağı bilmirəm. Özüm görəndə eləyəndə özüm soruşmuşam neçə dəfə olub. Bu alimdən soruşmuşam yuxu barəsində. Amma qaydaları verdiyimiz ki, yuxu gözəl, yuxun özün yoz, gözəl. Həyatına uyğun. Çünki yuxu insana göndərir dəyişir. Burada nə gözəl fayda verir? Deyir ki, yuxu barəsində 2 dənə səhv nədir deyir. Misal üçün deyir. Bunu birinci yuxu görəndir. Bəzən də olur ki, yuxusunu danışacaq, misal üçün, amma yuxusunu təfsilatı ilə bilmir. Məsələn, deyək ki, yuxusunda, yəni yuxusunda rəmizlər deyirlər, işarələri tam, yəni göstərə bilmir. Deyək ki, misal üçün, yuxuda yuxunun bəzi yerlərini unudur. Yəni yuxunu ifadə etməkdə dəqiqliyə bacarmır. Belə yuxu yozulmaz. Belə yuxuya görə narahat olma. Bəziləri isə, misal üçün, deyək ki, yuxuda ailəsi ilə, həyat yoldaşı ilə, qızı ilə, atası ilə, ailəsinə əlaqəli bir şey görüb, amma yuxu yozana başqa adla danışır. O da başqa cür yozur. O da düzgün deyil, olmur o zaman. Həmçinin, yəni, bəziləri yuxunu qısaldır, qısa formada danışır. Onu necə yoxsun o insan? Bəziləri isə onu danışmağa utanır. Yəni, görürsən, o zaman yuxusu kamil olmur. Yuxu yozan da onu yoza bilmir. Yanlış yozur. Hə, ona görə kamil olmaz üçün o gördüyünü yəni incəliklə inəməlidir, danışmalıdır. Yəni bu deyil, bu məsələyə baxmaq lazımdır. Çünki Peyğəmbərimiz nə demişdi? Bəzisini doğru danışdın, bəzisini doğru yozmadın. Bəzən də olur ki, yuxu hədisin nəfs deyirlər ona. Yəni öz nəfsi ilə danışması, düşünməsi. Yəni beynin düşünməsi və onu görür, hansısa bir həyatında olan bir xatirələr. Və sonra elə zənn edir ki, o sadiq yuxudur. O yuxu sadiq yuxu deyil, o salih yuxu deyil. Yəni, o yuxu yozulmaz. Yəni, bu çox önəmlidir. Ona görə burada sonra hansı yuxu salih yuxudur, hansı yuxu salih yuxu deyil. Onun izahı var, açıqlaması var. Ona görə deyir ki, ümumiyyətlə, yuxu görənlər, baxın, yuxu görənlər bir şeyə diqqət eləməlidirlər. Nədir o? Ruh yuxu üç qismə bölünür. Ruya, haqq, haqq olan yuxu, ruya yahduzu biha racul nəfsə, öz nəfsində düşündüyü, danışdığı, ya bir şey arz edir, yatmamışdan əvvəl onu o qədər düşünür, yuxu da onu görür. O yozulmaz. Üçüncü nədir? Ruya təhzinu minə şeytan. Şeytandan olan yuxu, qorxulu yuxu. Bu yuxu da heç yozulmaz. Ona görə Peyğəmbərimiz bir yuxunu yozmağı buyurdu. O yuxu ki, açıq aydındır, qarma qarışıq deyil və onu ruya sadiqa, sadiq yuxu və həmçin salih yuxu adlandırdı. Və o, ola bilər ki, insanın gələcəyi üçün bir müjdədir onun üçün. Həyatına baş verəcək bir şey üçün nədir? Müjdədir. İkinci, öz nəfsi ilə danışır. Yəni, psixoloji bir his keçirir, danışır. Bir şey sıxıntısı var. Fikirdən və ya qəm-qüssədən və ya arzu etdiyi bir şeydən. Yəni, bu da öz nəfsində çox düşünməkdən, danışmaqdan. O yuxu yozulmaz. O salih yuxu deyil. Üçüncü, şeytanla olan yuxu, orada nə var? Qorxu, kabus, yəni düşün ki, şiddət, yəni insanı piş mənzərələr görmək, qorxulu bir şeylər görmək, nə bilim, yırtıcı görmək, ilan görmək, qorxulu bir şey görmək. Bu şeytanın yuxusudur. Bu danışılmaz və
yozulmaz. Yəni bu yuxu danışılmaz. Həmçinin insanın öz nəfsi ola bilir, psixoloji bir problemi var və ya bədən ağrıları var. Bir şey haqqında düşünür, yuxuda görür onu. O şeytana deyil, amma öz nəfsinə danışan bu yuxu da yozulmaz. Salih yuxu deyil. Və ya da qarma qarşı yuxular. Ona görə də, yəni, qısa olaraq burada neynədi? Açıqladı ki, hansı yuxular yozulur, hansı yuxular yozulmur, vaxtını boş-boşuna keçirmə. Misal üçün deyək ki, pis yuxu görsən, neynirsən? O yuxu ki, insanı qorxudur, qorxulu bir şey görürsən. Yəni, sevindirməyən bir yuxu. Sevinmirsən o yuxunu görəndə. O yuxuda neynirsən? Deyirsən, avuzu billəh, minə şeytan racim. Allahım, yuxunun və şeytanın şərindən sənə sığınıram. Sol tərəfində 3 dəfə tıfı tıfı belə eləyirsən yəni, yüngülcə. Və deyirsən ki, Allahım, yuxunun şərindən sənə sığınıram və şeytanın şərindən sənə sığınıram. Bu ən gözəl ədəbdir. Allahın izninə heç bir şey baş verməyəcək ona. Bunu etsən, həmçinin üzülməyəcəksən. Çünki bu yuxu yozulmaz, yozulmasına fayda belə yoxdur, deyir. Yozarsan birdən başına gələcək o zaman. Pis. Çünki dinimiz bu yuxunu yozmağa icazə verməyib. Nəinki yozmaq, hətta bu yuxunu deyir, danışma. Bu bir. Çoxu danışır. Mənim bir dənə yuxum var, yuxu yozmuram, nəsə göndəri, yuxusu hamısı qorxu, sən artıq danışdın. Olmaz. İkinci, adğaf deyirlər buna. Adğaf əhləmin, Yusuf surəsində keçir. Nə deməkdir? Qarma qarşı yuxular. Yəni, insan öz nəfsinlə danışır, nəfsi yuxular. Onun heç deyir, yozması yoxdur deyir. Və o barədə düşünmürsən. Yəni, bir növ vardı ki, ona ehtimam göstərmək, önəm göstərmək, ruya salihə, yaxşı bir yuxu, insanı müjdələyən bir yuxu, onu danışa da bilərsən, yozdura da bilərsən. Ona görə özün də nə eləyə bilərsən, özün də yoza bilərsən. Ona görə yuxu nədən ibarətdir? Ya insan xeyir görür, ya şər görür. Əgər yuxunun çoxu gördüyü xeyirdirsə, o zaman deməli nədir? O yuxu sadih yuxudur. Amma yox, yuxu qaranlıq, qorxu, insan yuxudan qalxır, qorxur, pis, onu neynirsən? Danışmırsan, deyir. Ona görə Peyğəmbərimiz alırsam neynəyib? Onu yozmağı qadağan eləyib və pak yuxu adlandırmayıb onu. Yəni, ona görə də nədir? Yuxu barəsində deyir, ümumiyyətlə, yuxuların yaxşı yuxu, pis yuxu olması ayırmaq da çətindir. Yəni, hər adam bunu ayıra bilmir. Və ən çox deyirlər ki, yuxu nə zaman düzgün çıxır? Sübh namazına yaxın görülən yuxular. Gecənin son 3-də 1 hissəsində görülən yuxular. Amma ən çox nəfsi yuxular, şeytan yuxular başqa vaxt olur. Sübh namazından sonra olur. Və gecə də ola bilər. Yəni, mütləq bir qayda yoxdur. Yəni, ümumi bir qayda yoxdur. Ona görə deyir ki, həqiqətən deyir, onu deyir, ayırmaq deyir, çox çətindir, deyir. Yaxşı yuxu, pis yuxudur. Ancaq təxmini, zənnini deyirlər buna. Ona görə də bunu ayırmaq üçün, misal üçün, yuxu yozanlardan birisi, alimlərdən birisi, bəzi qaydalar qoyub, əlamətlər qoyub. Bu əlamətlərlə insan biləcək. Yəni, bu əlamətlərlə insan biləcək. Misal üçün, nədir? Birinci, yuxu görən insan zehnində baş vermiş bütün hadisəni yadda saxlayır. Hadisənin bütün incəliyini bilir. Yəni, yuxuda gördüyünü. Dərk edir, idrak edir. Sanki zehnində onu yazıb. Yəni, hard diskə onu yazıb. Təfsilatı ilə. Bax, bu, birinci əlamət. İkinci əlaməti, yuxudan əvvəl bir şey haqqında çox düşünən olmayıb. Deyək ki, birisinin bir şey haqqında çox düşünməyib yuxudan əvvəl. Deyək ki, nəsə almaq istəyir. Bütün günü o paltar haqqında düşünüb. O paltarı alacam, axtarır dükanları, uyğunu tapmır. Yatmamışdan o paltar gözəldir, əynimə yaraşa. Yuxuda paltar görəcəksən, başqa nə görəcəksən? Yəni, qayda nədir? Yatmamışdan əvvəl onu düşünmədiyi olsun və yəni bütün günü həyatında bu məsələ bunu məşğul etmədiyi bir məsələ olsun. Bir şeylə bütün gün məşğul olmuşsansa, yuxuda görəcəksən onu. Yəni. Və həmçinin də qorxucu bir yuxu olmasın. Səni qorxutmur,
Həyatın üçün, gələcəyin üçün. Yəni bu şərtləri gəlir. Üçüncü nədir? Qısa olur. Həmən yuxu. Yəni yuxunu görürsənsə hamısı bir-birinə bağlı olur. Yəni qarma qarışıq deyil. Yuxunun əvvəli başqa, ortası başqa, sonu başqa, gecənin bu vaxtını bunu gördün, sonra unutdun, başqa vaxtı bunun ardını gördün. Yox, o salih yuxu deyil. Ardıcıl olur, bitişi olur. Qısa, konkretini görürsən. Həmçinin dördüncü şərti nədir, əlaməti? Gördüyün şey mümkünsüz məsələlər deyil və ya məntiqsiz məsələlər deyil. Amma elə şey görürsən ki, mümkün deyil, mümkünsüz bir şey, məntiqsiz bir şey. O deyil, salih yuxu ola bilməz. Beşinci əlamət nədir? Yəni, yuxudan oyanandan sonra dərhal yuxunu xatırlayır. Yəni, nə görübsə. Altıncı, həmçinin ola bilsin ki, onun çox yuxu görmək adətindən deyil. Amma birdən o yaxşı yuxu gördü. O deməkdir ki, çox yuxu görən salih yuxu görmür. Yox, sadəcə əlamətdir. Yedinci, həmən insan, yəni doğru yuxu olmaz üçün həyatda da doğru insan olmalıdır. Yalan danışan insan yuxuda da yalan olacaqdır. Peyğəmbərimiz buyurur. Baxın, nə deyir? İdəxtar əbəl zəmən, zaman yaxınlaşanda, yəni qiyamət yaxın, müsəlmanın yuxusu deyir, yalan olmayacaq, düz çıxacaq deyir. Və sizin içərinizdə ən doğru yuxusu sahibi kimdir? Asdaqukum hədisə, həyatda doğru danışan. Bütün həyatın yalan danışan, onun yuxusu da yalandır. Yəni, doğru yuxu sayılmır. Həmçin bu nədir? Yəni, yuxu. Səkkizi nədir? Gözəl yuxunun əlamətlərindən birisi, doğru yuxu nədir? Yuxuda, misal üçün, Peyğəmbəri görmək. Peyğəmbərimizin vəsfini görmək. Amısı Peyğəmbərin şəməldir ilə, şəməl Muhammədiyə nə deməkdir? Peyğəmbərimizin sifəti belə olub, gözü belə olub. Hamısı var, şəməl Muhammədiyə gözəl bir kitab var. Hətta dinləyicilərimizi paylaşmışdıq, biz həmişə oxuyurduq, inşallah bir də oxuyarıq. Peyğəmbərimizin necə insan oldu, çox gözəldir. Yəni, bədən quruluşu, hər bir şey, Şəməl Muhammədiyə deyirlər, gözəl bir kitab var, Tirmizinin gözəl kitabı var, tərcümə olunub, yəni paylaşılır hər yerdə və onu dinləyicilərimizə paylaşmışıq. Çox dindarlar onu tərcümə ediblər, 5-6 dəfə tərcümə ediblər, gözəldir o. Onu oxuyan, onu bilən insan, hə, yuxuda desək, mən Rasulullaham, bəli, deməli o haqdır. Çünki nə deyir, məni kim yuxuda görmüşsə, doğrudan gör, çünki şeytan məni yuxuda təmsil edə bilməz. Amma biz yuxuda gördüm ki, deyir, Peyğəmbəri ağ ağ saçda gəlmişdi. Deməli, Peyğəmbəri görmədi, şeytan görmüşsə, Peyğəmbərin saçı ağ deyildi ki. Peyğəmbərin saçı qara idi, zil qara idi. Hətta sahabilər deyir ki, ağ saçları bilirdi, saçında 3 dənədir, saqqalında 2 dənədir, hansı yerdə. Sahabilər sayırdılar onu. O qədər çox sevirdilər Peyğəmbərimizi, sallallahu əleyhi və səlləm. Yəni, ona görə nədir? Bunlar hamısı nədir? Əlamətlərdir. Həmçinin, yəni, yuxu nə deməkdir? Gələcəkdə baş verən hadisə və yaxud da ki, günündə baş verən hadisə ola bilər. Və yaxud da bir insan qorxduğu bir şey ola bilər, ümid etdiyi bir şey ola bilər. Amma o yuxular ki, onun yozması yoxdur, nədir birinci? Mümkünsüz bir yuxu. Və yuxuda görmüşsən ki, nə bilim, sən olmasan əcdaha. Əsən əcdaha ola bilməsən axı, misal üçün deyək. Yəni, mümkünsüz bir yuxu. Yəni, yuxuda gördün ki, sən təyyara pilotsan. Sən təyyara pilot deyilsən axı, sən onun üçün oxumaq lazımdır. Yəni, mümkünsüz bir şey. Və ya misal üçün deyək ki, yuxuda deyək ki, bəziləri deyək ki, mən Allahı gördüm deyir. Misal üçün, Allahı görmək mümkün deyil. Və ya da Allahı gördüm deyir, misal üçün, elə bir vəsif ki, doğru deyil. Və ya birisi deyək ki, mən sonra Peyğəmbəri gördüm. Necə gördüm? Peyğəmbər de Firon əməl nedirdi? Peyğəmbər Firon əməl etməz axı. Yəni, zülm etməz. Bu doğru deyil. Bu deməli nədir? Təfsiri, izahı olmayan yuxulardır. Bunlar deməli şeytan yuxulardır. Səni qorxuzmaq istəyir. Səninlə oynayır. Yəni, bu olmaz. Yəni, həmçinin yəni, o yuxular ki, onun izahı yoxdur. Məsələn, qəribə yuxular. Yəni, qarışıq yuxular, mənasız yuxular onun və yaxud da açıq-açıqlar izah edə bilməyinə görüb və tam unudur və yaxud da ki, çoxunu unudur. Özü qısa müddətdə unudur, yuxudan oyanan ki, unudur. Bu deməli, yuxu danışılmaz. Yəni, bu yuxu o yuxudan deyil. Və ya misal üçün deyil, hansı yuxu yozulmaz? Misal üçün ki, insan gün ərzində olub ki, misal üçün küsüb, nədənsə bezib və ya
xəstədir. Ancaq onu düşünüb. Yəni beynində bu canlanıb. Məsələn, yuxuda da görür ki, xəstəlik daha da qəm-kədər artır. O yuxu yozulmaz. Məsələn, bu müəyyən bir şey haqqında düşünür, onu görür. O yuxu yozulmaz. Və ya məsəl üçün bir insan ki, yuxu görən insan məsəl üçün daimi vəsvəsələri var. Və ya psixoloji xəstəliyi var, durumu var. Və ya daimi belə yuxular görür. O yuxular yozulmaz. Deməli, o şeytanın yuxudur. Yəni açıq-aşkar ki, sahili yuxu nədir deyə. Ona görə də yəni bu məsələdə insan nədir? Diqqətli olmalıdır. Baxın, ona görə də yuxu yozmaq məsələsində qaydalar var. Necə ki, şəriətdə, dinimizdə qaydalar olduğu üçün. Yoxsa kim gəlir yuxu yozmaz? Nə demişdi Allah Qurani? Və yuəllimukə min təvil əhədis. Yuxunu sənə öyrətdi deyir, yuxu yozmağı deyir. Və sonra nə? Əlləməni min təvil əhədis. Yuxu yozmanı mənə öyrətdi. Ona görə Yusuf əleyhissalam bir nömrə, yəni yuxu yozmaq içərisində birincidir. Çünki nəyə görə? O peyğəmbərliyin ona verilən möcüzələrindən birisi yuxu yozmaydı. Onunla seçildi, yuxu yozmayla. Yusuf peyğəmbər. Çünki o zaman insana buna çox önəm verirdilər, yuxuya. Ona görə nə deyir? Peyğəmbərimiz salsam, həmçinin də yuxunu danışarkən deyir ki, lə taqussu ru'ya illə alə alimin əv nasin. Yuxunu ya alim, ya da sizə nəsiyyət edənə danışın, deyir. Falçıya deyil, cadukara deyil. İnternetdə səhifələmə. Nə deməkdir? Yəni, alim sənə nəsiyyət edən yuxunun qaydalarını bilməlidir. Quranı bilməlidir, hədisi bilməlidir. Hər insan elmsiz, qaydasız bu məsələyə girməz. Baxın, alimlərdən Məlikdən soruşur, Məlik Ənəsdən soruşurlar ki, əyu'bar ru'ya kull əhəd, hər insan yuxu yoza bilərmi? Dedi, əbin nubuvvəti yul'abu, peyğəmbərliyi ilə oynanlarmı? Nə gözəl cavab verdi. Yəni, peyğəmbərdən bir hissə dedi, oynanlarmı? Xeyr, ona görə bunu yuxu yozan yozmalıdır. Yoxsa hər kəs deyil. Ona görə nədir? Olmaz. Deyir ki, əru'ya cüzun minən nubuvvə, yuxu peyğəmbərlikdən bir hissədir. Fələ yetələ'əb bin nubuvvə, peyğəmbərliyi ilə oynanılmaz. Allah da buyurur. Yəni, peyğəmbərimiz buyurur. Ona görə nədir? Bunun qaydaları var. Hər insan yozmaz. Misal üçün, bəzilərdə götürürlər, misal üçün, bir kitab açır, məsələn, yuxu yozmada ən məşhur İbn Sinin kitabı var. Yuxu yozmaz. Açır, onu oxuyur, yuxu yozur. Doğru deyil. Çünki nəyə görə? Yuxu yozma zamana görə dəyişir. İnsan halına görə dəyişir. Ölkələrə görə dəyişir. Dini inancına görə dəyişir. Yaşayışına görə dəyişir. Sən gördüyün sənə uyğun, mənə uyğun olmaya bilər. Açır kitabı və ya açır interneti, yuxunu yozur. Doğru deyil bu. Yəni İbn Sinin bunu yazıb neçə əsr əvvəl. Onun vaxtından bunun vaxtı eynidir, eyni deyil. Zaman dəyişib, insanlar dəyişib, yaşayış tərzi dəyişib. Yəni ona görə də yəni belə yuxu yozma kitablarına və ya internetə deyir etibar edilməz. İnsana görə, şəxsə görə, insanın mədəniyyətinə görə, düşüncəsinə görə, dünya tərzinə görə, dünya düşüncəsinə görə, hətta etiqadına görə, hər şeyə görə nədir? Dəyişir. Ona görə də hər bir insan nədir? Yuxu yozmaz. Çünki mən deyir ki, alimə yuxu yozan insan dini yaxşı bilməlidir və həqiqətən çox zaman da sanki deyir, neyinir? Allah ona yardım edir. Misal üçün, baxın, misal çəkir burada. İbn Sinədən soruşurlar ki, bir nəfər gördüm ki, yaxtub aləl minbər. Minbər üzərində xütbə verir. Dedi ki, o vəzifə sahibi olacaq. Baxın, əgər deyir, o sahədə işləyirsə, indi dursun, mən yuxuda görüm, mən vəzifəm yoxdur ki, vəzifə sahibi olur. Baxın, görürsən necə yazıblar halində. O deyir, yuxuda gör, minbərdə xütbə verir. Deməli, o deyir, vəzifədə artacaq, çünki vəzifə sahibidirsə. Başqa insan görsə deyir, onun üçün müsibət bəladır deyir. Bax, görsən necə yazıblar. Yəni, vəzifəsi olmayan insan görsə, onun üçün bəla müsibətdir deyir. Sənin üçün deyil. Ona görə insana görə neyinir? Dəyişir. Misal üçün deyir, insan yuxuda görür ki, meyit yiyir deyir. Yəni, ölmüş insan. Deyirlər ki, haram. Haram yeyənə aiddir. Əgər o elədiyinin haram olduğunu bilirsə, bilmirsə, o insan üçün ruzi deməkdir. Görsən, dəyişir. Yəni, belə bir qayda yoxdur mütləq bu olacaq deyə. Misal üçün, bir insan deyir ki, günəş istisində və ya atəşdə deyir, isinirdim deyir, misal üçün deyir. Və yaxud da misal üçün deyir, qış paltarını giymişəm deyir.
veya soruşurlar soyuq vaxtı isti sudan istifadə eləmək. Deyir, o xeyirdir, deyir. Amma deyir, onu tam tərsini görsən, yayda görsən, istinirsən, o deyir, xəstəlik deməkdir, qəmkədər deməkdir. Yayda insan odun peçi və yaxud da ki, sobanın yanında isinməz axı. Məsələn, görürsən, ona görə dəyişir. Və ya birisi deyir ki, mən deyir, qış paltarını giymişəm yayda və ya tam tərsi. Qış paltarı yayda giyilər? Yox, yayda giyilməz. Yəni, ona görə deyir ki, burada misal çəkir, deyir ki, yuxu yozma kitablarına etibar edilməz. Ancaq burada qaydalara baxılmalıdır. Bunu bilən insan etməlidir və bu barədə də ümumiyyətlə yuxu barədə insan buna görə qəm, kədərə düşməli deyil. Yaxşı yuxu qayda odur ki, yaxşı yoz, pis yuxunu danışma, yozma. Deyinə ki, Allahım, pis yuxun şərinə sənə sığınan. Pis yuxu nə idi? Gözə izah elədi. Qarışıq, qorxulu, mümkünsüz bir şey, kabus, qorxulu yerdəsən, dünya dağılır, nə bilim, qan, pis, heyvan, vəhşi, yuxudan qalxırsan, sanki dilləri cin vurum adamı. Demək, bu yuxu şeytanı yuxudur, bu yozulmaz. Niyə narahat olursan? Deyinə ki, Allahım, gördüm yuxunu və şeytan şərinə sənə sığınıram. Və ya da yuxuda görmüsən ki, deyək ki, misal üçün ev alacağım, ev istirəm, ev belə evim olsun. Yuxuda ev görəcəksən, sən nə görəcəksən? Yuxuda görməmiş, yatmamız əvvəl düşündüyün bir şey. Və ya insan psixoloji durumu var, bir şeydən sıxılır, hələ bütün gün ondan düşünür. Onu görəcəksən, o yuxu yozulmaz. Ona görə də yəni, birinci İslam alimlərində deyirlər məsələ burada, yuxunu ayırmaq, ondan sonra yozmağa baxmaq lazımdır. Sənin yuxun salih yuxudur və ya salih yuxu deyil. Birinci onu ayırmaq lazımdır insan. Ondan sonra ikinci addım, üçüncü addım, hətta yuxunu danışanda belə düzgün danışa bilirsənsə, ondan sonra Quran-ı Kərimdə və Peyğəmbərimizin hədislərində gələn dəlalət yuxu yozmağa. Var mı? Var, bəli, Peyğəmbərimizin hədislərində. Həmçinin adlarla yozmağı var. Məsələn, işarələrlə, gözəl ad. Gözəl adı gözəl yozardı Peyğəmbərimiz s.ə.v. Adla, buna deyilək ki, rumuz, işarələrlə yuxunu yozmaq. Və yaxud da ki, misal üçün o qaydalara inşallah toxunarıq. Yəni, bu biraz geniş mövzudur. Əsasları inşallah toxunarıq hələ. Allahın izniyle. Bugünlük bu qədər bəsdir. Hamımızı Allahdan gözəl yuxu görməyi nəzib eləsin. Amin inşallah hocam. Amma çox sual var. İnanılmaz çox sual var. İnşallah oxuyub çatdıra bilərik deyə düşünürəm. Çünki yuxu yozma mövzudur ona görə. Maraqlı mövzudur hocam. Sevirlər insanlar bu mövzuları. Məndən də olsa, məndə oturam. Dua etməyi deyir ki... Ha, onu unutmayacağım. 5 dəqiqə... 7 dəqiqə falan duaya saxlayacağım onlar. 5 dəqiqə sualları cavablandıra, sonra duaya keçək inşallah. Çünki cümənin son saatları 17-də də bugün hə, son saatları. Yaxşı, necə deyirsən? Heyzli olanda Qədir gecəsi oyaq qalmaq olarmı? Dua, zikir, salavat eləmək olarmı? Əlbəttə ki, qadın o demək deyil ki, misal üçün heyzli qadın namaz qılmırsa, oruç tutmursa Qədir gecəsini keçirmir. Əksinə, qalxsın, dua eləsin, zikr eləsin, qibləyə dursun, əlini açsın, dua eləsin, çoxlu zikr eləsin, çoxlu dua eləsin. Bu gecə hamısının gecəsidir. Aha. Allah sizdən razı olsun. Deyir ki, Süleyman və Musa peyğəmbərin zamanındakı sihr hadisələrini təfsilat ilə mövzu etmək, yəni ancaq başqasına cadu pislik etmək, insanları bir-birinə qarşı qoymaq, bu bir məslək olaraq məşğələ iş halına gətirilib, bilmək istərdim qəlb gözü ilə, kitab və sünnətdə bu məsələ ilə əlaqədar nəyi bilmirik? Nəyi bilmirik? Cadukarın yanına getmək olmaz, ona inanmaq olmaz, onlardan uzaq durun, onlar şeytanla əlaqəlidir, şeytanlar onlara öyrədir və sən onun yanına gedəndə imanını satırsan, imanın əlindən gedir. Bunu buyurur Quran-ı Kerim, o ayələr, Əl-Bəqərə surəsi və s. Və ya insan bunu çox belə özünə dərd etməz. Səhər axşam zikirlərini elə, Allah çoxlu dua elə və salam, heç sənə qorxma. Bugün Qədir gecəsi sayılırmı soruşur? Qədir gecəsi Ramazanın son 10 gündə tək gecələrdə başlayır. Bugün 19-cu orucuq biz. Sabah inşallah 20-ci orucu tuturuq. Sabah ki, gecə artıq başlayır. 20-ci orucdan 21-nə keçən gecə. Yəni, sabah aprelin... Martın 30-undan 31-nə keçən gecə. Yəni sabah
Məğrib namazını elə sizinlə bərabər efirdə olduq, məğribi bitdi, orucumuzu açdıq, deyəcək qədi gecəsi başladı. Yuxunun elmi izahı necədir, varmı belə bir şey? Yuxunun elmi izahı budur ki, yəni yuxu dini cəhətdən bunun ancaq izahı var ki, elmi odur ki, dinimizdə buyurulub bu. Quran-ı Kərimdə buna işarələr, Yusuf peyğəmbər məsələsi, Allah da ona dedi, yuxunu öyrətdi və hətta Allah da onun gördüyü yuxunu orada necə yozduğunu da ona öyrədir. Yusuf peyğəmbər necə yozur deyə o yuxunu. Bir də peyğəmbərimiz sallallahu əleyhi və səlləm var, o necə yozardı və burada bugün dediyimiz bunun hansı qaydaları, hamısı elmi cəhətdən qaydaları budur dinimizdə. Və onun bunun xaricində yuxu yozulmaz. Bunun xaricində kiməsə, yəni internetdən yuxuma baxım, ona yuxuna baxım, sonra da deyir ki, başıma bəla gəldi, çünki kəlimələrdə güc var və sən pis yozdun. Nəyi pis yozursansa başına gələcək. Hətta Rasulullahın yanına gəlib deyəndə ki, ey Allah Rasulü, pis yuxu görmüşəm, deyirdi, xeyirdir, xeyirdir, danışma, yozma. Qoymurdu peyğəmbərimiz sallallahu əleyhi və səlləm. Qısa qayda, pis yuxu, qorxulu yuxu, danışma, yozma. Deyir, Allahım, pis yuxun şərindən sənə sığınıram. İki rükətdə namaz qılsa yaxşı olar, peyğəmbərimiz buyurur. Və deyir, sol tərəfinə desin, tıfı, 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 üç dəfə dursun, deyir, dəstəmaz alsın. Bu duanı eləmək kifayətdir. Allahım, şeytandan və yuxunu şərinə sənə sığınıram. İki rükət namaz qılsa gözəl olar. Çalışıram valla. Yəni növbə ilə oxuyuram. Kim daha tez sual göndəribsə. Kitablarda olan yuxu yozmalar var. Onların bəziləri dini kitablar adlanır. O kitablara inanmaq olarmı? Olmaz. Olmaz. Dedi yaxı, olmaz. O kitabların çoxu qədim kitablardır. O zamanına uyğun yazıblar. O zamanla onu götürüb bugün oxuyurlar və ondan qayda çıxardılar, hökm verirlər, doğru deyil. Mən göz damcısından istifadə etdim, biraz keçəndən sonra ağızda dərmanın tamını hiss etdim, orucun pozuldu mu? Pozulmur, yox, narahatım, pozulmur. Sübh namazını qılandan sonra yuxu görürəmsə, bu, siz demişsiniz sübh namazından sübh sonra. Sübh namazından sonra yuxu görə bilərsən, amma dediyim sayılmır, kimi. Sayılmır, hə, dediniz. Ən çox sayılır, ən çox yuxu nədir? Sübhdən əvvəl görən yuxu, gecənin son üçdə bir səs, amma nədir? Qayda nədir? Baxın. Dedi ya, hansı salih yuxudur, hansı pis yuxudur? Deyir ki, bir kişi xeylağının mənə İnşirah surəsini çox oxumasını söylədim. Bunun bir səbəbi ola bilərmi? Yuxuda görmüsən bunu. Allah sənin qəlbini rahat eləsin. Gözəl. İnşirah sözü, İnşirah sözü şey deməkdir, genişlik deməkdir. O deməkdir ki, Allah sənin ruzunu genişlədəcək. Əsabı kəf. Baxın, orada nəyi mən qeyd edirəm? Bax, mən yuxu yozluğum deyil. Sadəcə inşirah sözü ərəb dilində inşarah deməkdir. Yəni qəlbin genişliyi. Belə yuxu görmüsənsə, inşirah sözünü bilirsənsə, özün yoz. Nədir? Qəlbim rahat olacaq, ruzum geniş olacaq, ailəm bərəkətli olacaq. Əsabı kəf, Qurani Kərimdə keçən bu Naxçıvandakı əsabı kəfdir mi? Əsabı kəf ümumiyyətlə bir çox ölkələrdə deyil, 6 ölkədə deyirlər ki, oradadır əsabı kəf, amma dəqiqliyi ilə bilinmir Allah hələ. Yəni dəqiqliyi ilə bəlli deyil. Allah sizdən razı olsun. Bir sıxıntısı var dinləyicimizin. Deməli, məsələ nədir? Balaca vaxtı ataları dünyalarını dəyişib, dünyasını dəyişdiyi üçün onlar uşaq olublar. Atalarının elə bir ki, qəbrini götürə bilməyiblər də. İndi məzar, yəni atalarının məzarı itib və uşaqları çox narahatdılar. Daim da elə bir ki, Yaşar müəllim hiss edirlər ki, nəsə atalarının bir narahatçılığı var. Deyir, çox əziyyət çəkirik buna görə, vicdan əzabı çəkirik. Yox, heç narahat olmasınlar. Yəni qəbrin itməsinə heç bir eyb etməz. Ümumiyyətlə, baxın, peyğəmbərimizin Bəqi qəbirsanlığı var. Bəqi qəbirsanlığı. Orada peyğəmbərimizin qəbrinə yaxın olan Bəyi qəbirsanı, orada 50-60 ildən bir bütün qəbirləri kürüyürlər, yeni qəbirlər bastırırlar. Yəni qəbrin itməsində heç problem bir şey yoxdur. Yetər ki siz çoxlu dua eləyin hər zaman onlara. O zaman duaya keçək hocam. Duaya keçək inşallah. Həm iftarın son vaxtıdır, həm də ki cümənin. Allahım, həmdin təkcə sənə məxsusiyyətini səndən diləyirik. Səndən başqa ibadlə haqq məbud yoxdur. Tək sən, heç bir şərikin yoxdur. Lütfkar və səxavətlisən. Ey səmaların yerin xaliqi, ey cəlal, əzəmət və kəramət sahibi, ey əbədi və əzəli olan, səndən istəyirik. Ey Rəbbimiz, sənə çoxlu həmsanal olsun. Sənin sonsuz salamın xeyirdən olsun peyğəmbərimizə, onun əhl-i beytin əshabələrinə. Ey Rəbbimiz, ya Əhəd, tək sən, heç bir şərikin yoxdur. Ya Hayyu, ya Qayyum, ya Zəlcəlal və İkram, sənin izzətin və sənin qarşında acizliyimizi etiraf etməyinə görə bizlərə rəhm etməni diləyirik. Sənin gücünlə səndən kömək diləyirik. Sən varlısan, biz kasıb, biz sənə möhtacıq. Səndən başqa heç bir sığınacaq və güvənc yeri yoxdur. Bir miskin qul kimi səndən diləyirik. Ey Rəbbimiz, səndən diləyirik. Şahadə edirik sən Allahsan. Səndən başqa ibad haqq məbud yoxdur. Tək sən, heç kəsə möhtac qalmayan
olmayan, doğmayıb doğulmayan və tayı bənzəri olmayansan, ey səxavətli olan Rəbbimiz, ruzumuzu bol bərəkətli ilə, ya əvvəl, ya əxir, ya zahir, ya batın, ya bər, yoxdan var edən sənsən, bəndən yaxşılıq edən yenə də sənsən, ya cəbbar, bizləri qoru, ya həyyə qayyum, sən bizim bu gözəl vətənimizi qoru, əminəmanlığımız, müstəqimiz daim olsun, üç rəngli bayrağımız həmişə yüksəklərdə dalğalansın, ey Rəbbimiz, sən bizim bu gözəl vətənimizi düşmənlərimizin hilələrindən qoru, Allahım, sən əzəmətli gücünü, qüdrətini düşmənlərimizi, havadarları üzərinə bizə göstər, ordumuza güc, qüvvət ver. Ey Rəbbimiz, şəhidlərimizə qəni-qəni rəhmət eylə. Ya Həyyə Qayyum, sən bizim Ali Baş komandanımız, rəhbərimiz İlham Əliyev cənablarını qoru, işlərini müvəffəq eylə, uzun ömürlər bəxş eylə. Sən rəhbərimiz İlham Əliyev qoru, başını hər zaman uca eylə. Ey Rəbbimiz, sən bizim ümumi liderimiz mərhum Heydər Əliyevə qəni-qəni rəhmət eylə, ruhunu şad eylə. Ey Rəbbimiz, səndən dualar edirik, dualarımızı qəbul eylə. Sən bizləri o gözəl peyğəmbərimizin mübarək əllərindən Kövsər hovuzun suyuna içənlərdən eylə. O gözəl peyğəmbərimizlə eyni Firdovs cənnətində olmağı bizə nəsib eylə. Biz acizləri cəhənnəm atəşindən qoru. Ya Rəhman, ya Qaffar, günahlarla özümüzə zülm etmişik. Sən isə bizləri bağışla, bağışlayansan. Ey Rəbbimiz, evimizi geniş, evladlarımızı salih qullarına ilə, ruzumuzu bol bərəkətli ilə, evi olmayanlara geniş ev nəsib eylə, övladı olmayanlara salih övladlar və eylə, ya şəfi, şəfa verən sənsən, sağaldan sənsən, sən xəstələrimizə şəfalar ver, sən bizləri pis ağır xəstəliklərdən qoru, ey Rəbbimiz, ya Muhsin, bəndən yaxşılıq edən yenə də sənsən, ey Rəbbimiz, Sən bizə bol-bol neymətlərini ver, qəzəbindən və qəzəbindən dürçah edəcək əməllərdən bizi qoru. Ya Ərhəmən Rahimin, ey ucu ərşin sahibi, dünyasını dəyişən valideynlərimizin məkanı cənnət eylə. Sən bizim valideynlərimizi qoru, həyatda olanları qoru, ömürləri uzun, xeyli bərəkətli eylə. Dünyasını dəyişənləri isə soru-sualsız cənnətlə mükafatlandır. Ey Rəbbimiz, ey tərifə layiq olan, nöqsanadan uzaq olan, kamil sifətlər sahibi, ya Fəttah, bir-birindən gözəl xeyli qapılarını Açan, üzümüzə bütün xeyir qapılarını aç, bizə salih övladlar bəxş eylə, ailələrimizə xoşbəxtlik ver, övladlarımızı salih qullarından eylə, övladlarımıza hidayət ver, övladlarımızı qoru, övladı olmayanlara gözlərin nuru olacaq salih övladlar bəxş eylə, ya Fəttah, subaylarımıza evlilik qapısını aç, Allahım bütün müsəlmanların balalarını islah eylə, ey Rəbbim, sənə dualar etdik. Bu cümənin son saatlarında həm iftar vaxtı, həm oruc anında ey Rəbbimiz, sən dualarımızı qəbul eylə, biz aciz qullarını sevindir, kimin nə istəyi arzusu varsa Allahım bu gözəl gecədə istəyinə, arzusuna çatdır. Ey Rəbbimiz, dualarımızı qəbul eylə, ey Rəbbimiz, bizləri cənnət əhli eylə, bizləri cəhənnəm əzabından qoru, ey Rəbbimiz, bizləri hər zaman xeyirlər bəxş eylə. Bu telefon... Telefon dondu, azan vaxtı deyil sadəcə olaraq. Telefon dondu, yəni azanın vaxtı deyil. Olur, azanın vaxtı deyil sevgili dostlar. Sadəcə olaraq telefon dondu. Yəni dua bu qədər inşallah. Bu qədər, sən telefon ala bilərsən mənə. Azanın vaxtı deyil, sadəcə telefon dondu. Hələ azanımıza var sevgili dostlar. Suallarımızı cavablandırıq. Cavablandıraq o zaman hocam. Amin deyirik dualarınızda. Allah sizdən razı olsun hocam. Allah bütün dualarımızı bu məqamda qəbul etsin. Amin. İnşallah hər gecə də ehtimal olan gecələr də dinləyicilərimizə bərabər sonda dua edəcək. O dualar da elə qədri gecəsindən sayılacaq inşallah. İnşallah hocam. Allah sizdən razı olsun. Mən illər əvvəldir bir hadisədən şübhələndim. Mənə bir yol göstərin, xahiş edirəm sizdən. Sonra bir neçə gün ard-arda eyni yuxunu gördüm və Allahdan istədim ki, Allahım, sən mənə yuxuda nə baş verəcəksə, real həyatda da əmin olacağım şeyləri göstər. Hadisə təsdiqini tapdı. Dua edibsə, bəli, dua edə bilər. Gözəl şey görmüşsünüzsə, bəli, o gözəli did istəyin Allahdan. Baxın, gözəl yuxu həm yozulur, həm də Əgər gözəl bir şey görmüsənsə, sevindirəcəm bir şey görmüsənsə, Allahdan onu istə. Elə bu dua eləməkdir, gözəl bir şeydir. Sadəcə pis yuxunu danışmaq olmaz, pis yuxunu yozmaq olmaz, pis yuxunu, yəni necə deyərlər, onu istəmək olmaz, onsuz heç kimsə pis yuxunu istəməz. Əsas qayda nədir, baxın, pis yuxunu danışma və özün də yozma. Deyinə ki, Allahım, bu pis yuxunun şərrindən və şeytanın şərrindən sənə sığınıram.
Amin. Dəstəmaz haqqı, belə bir namaz var mı? Dəstəmaz haqqı, yəni nədir? Dəstəmazdan sonra iki rükət insan müstəhəb namaz qıla bilər. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm hədisdə gəlir. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm Bilal radiyallahu anh buyurur ki, ey Bilal, cənnətdə sənin ayaq izlərini gördüm. Mənə İslamda etdiyin ən gözəl əməl barəsində xəbər ver. Deyir, ey Allah Rasulü, nə zaman dəstəmaz alsam, iki rükət dəstəmaz haqqı, yəni müstəhəb namaz qılıram. Yəni bu ən gözəl əməllərdən birisidir. İnsanların çoxu bunu əməl etmirlər, amma hansı ki Peyğəmbərimiz o Bilal radiyallahu anh dediyini təsdiqlədi və beləliklə dəstəmazdan sonra müstəhəb sünnə namaz kimi qaldı. Xəylə xam soruşur ki, həmin bu dəstəmaz haqqı namazını əsr namazı girəndə qılmaq olar ya yox? İstədiyin zaman qılmaq olar. Çünki nə dedi Bilal? Ey Allah Rasulü, nə zaman dəstəmaz alsam, iki rükət qılıram. Demədi Peyğəmbərimiz sallallahu əleyhi və səlləm, filan vaxt olar, filan vaxt olmaz. Hər zaman qılmaq olar. Əgər deyir Qədir gecəsində namaz qıla bilmirəm, səhət yoldaşı namaz qılmağa icazə vermir, dua eləsin, zikr eləsin. Dua, zikr, bol bol zikr elə. İnşallah hansı zikrləri etməyi sabahki verişimizdə inşallah danışacaq. Ən çox hansı zikrlər edin, ən çox hansı dualar edin, dualardan nümunələr verəcək inşallah. Dünən gecə çox zikrlər edib yatdım, bizim də evimiz yanıb, keçən il Allahıma şükür olsun salamat çıxmışıq. Yuxuda gördüm ki bir uzun paltarlı kişi evimizə əşya alırdı. Çox sevindim, yuxudan ayıldım, dedim şükür olsun Rabbimə. Hocam deyir, bu yuxunu necə yozmaq olar? Bu yuxunu bax özünüz yelə yozdunuz da. Gözəl də. Gözəl yozun da. Baxın belə yuxuları, bax qayda budur. Belə yuxuları özünüz yozun da. Deyək ki, misal üçün evə əşya almışsan, yəni sevindirici yuxu. Baxın Peyğəmbərimiz nə deyir? Yəni ruya salihə nə deməkdir? Yəni ruya sadiqa, salihə, gözəl yuxu. O yuxu səni sevindirir, o yuxu səni üzmür. Ola bilər ki, o yuxu sənin gələcəyin barəsində gözəl hadisələrin baş verəcəyinə bir işarədir, bir Allah Taala'dan bir müjdədir. O yuxunu bəli, istədiyin kimi yozun və üstəlik Allahdan dua istəyin. Yuxuda at görmək nədir hocam? At yaxşı heyvandır, at sevilən heyvandır. Baxın, sevilən heyvanı görəndə gözəl yozun, yəni güc yozun, sağlamlıq yozun. Çünki at nədir? Yəni qaçan at var, gözəl heyvandır. Altı Quran kəni buyur ki, insanlara sevdirildi saxlamaq. Peyğəmbərimiz sevərdi, İbrahim əleyhissalam sevərdi. Ona görə belə yuxu deməli nədir? Bunun qarşılığı nədir dinimizdə? Baxırsan, at deməli yaxşı heyvandır, gözəl heyvandır. Atdan istifadə edirlər, döyüşdə istifadə ediblər, bugün yük daşımaqda istifadə edirlər. Deməli nədir? Güc, sağlamlıq, ruzi, bol, bərəkət. İstədiyinizi yozun. Bir neçə ay öncə yuxuda bir qız uşağı gördüm və ona dəfələrlə lə illəhə illəlləh dedim. Mənə bildirdi ki, deyə bilmirəm, icazə vermirlər. Amma demədi, sonda ağlayaraq yuxudan oyandım. Yəni, o zaman belə yuxu görəndə zikri çoxaldın. Baxın, qorxulu yuxu görəndə zikri çoxaldın. Bəzən deyir ki, misal yuxuda görürəm ki, mənə hücum eləyir, nədir itlər, ilanlar, pişiklər. Mən zikri çoxaldı o zaman. Yuxunu yozma, amma zikirləri çoxalt. Hocam, bir də belə bir şey soruşur. Deyir ki, dinləyicimiz bayaq demişdir. At deyil, muraddır. Yəni, muradına çatacaqsan. Gözəl yozmağıdır, bu dinləyicimiz yazıb. Atası 24 il rəhmətə gedən və qəbri itən uşaqlar yazırlar. Deyirlər ki, biz deyir, həmin məzarlığa gedib, ən azından sadəcə o məzarlıqda nəsə dua ediriksə, ona çatar mı? Əlbəttə ki, əlbəttə ki, əlbəttə ki. Çoxlu bağışlama diləyin, çoxlu dua eləyin. İmkanınız varsa atanın yeri, atası dünyasında özünüzdə, onun yeri sədəqə verin. Ramazan ayı gözəldir, əgər imkanınız varsa sədəqə verin. Niyyət edirsən ki, misal üçün bu sədəqəni mən atamın yerinə verirəm bir kasıba. Kasıba sədəqə verin. Ramazanın son 10 günlərində ümumiyyətlə sabah toxunarıq inşallah. Salihlər Ramazanın son 10 günü Qədir gecəsi ehtimal olan gecələrin hamısını sədəqə ilə yaşayardılar. Nəyə görə? Sədəqə ilə, günlü sədəqə ilə keçirərdi ki, yəni Qədir gecəsi sədəqə ilə girərdi ki, o gecə duaları qəbul olunsun, istəklər qəbul olunsun. Çünki nəyə görə? Sədəqə ən ucu əməllərdən birisidir ki, Allahın sevdiyi əməllərdən birisidir ki, sən başqa bir insanı yardım edəndə Allah da sənə yardım edir, üstəlik sənin sıxıntılarını aradan qaldırır. TikTok-u açın da zəhmət olmasa. TikTok olan telefon dondu və bunu yazanda deyim ki, sizə yaşı az olan birisidir. Demək ki, TikTok-u açmışıq yenidən. Açdıq. Yox, TikTok-da bir saatdan bir açıb bağlayırıq. Çünki bir saatdan artıq icazə vermir TikTok. Ay bala, açdıq TikTok-u. Get, aç, bax. Hamiləkən uşaqlar sədəqə verə bilərlər. Verə bilərlər, pulu varsa uşaqda. Uşaq, yəni atasından yığıb da, yəni deyib pul sədəqə verə bilər, verə bilər. Anladım. Hamiləkən yuxuda oğlumun adının Əhməd olaraq qoyulduğunu görürəm. Əhməd qoymalıyıq mı?
Bax, yuxuda belə bir qayda yoxdur ki, mütləq bunu eləməlisən. Amma Əhməd qoymuşsansa, Əhməd nə deməkdir? Gözəl addır, peyğəmbərimizin addır, təriflənən deməkdir. Belə yox ki, evladın təriflənən evladlardan olacaq, gözəl şanı uca evladlardan olacaq. Baxın, ona görə deyir ki, yuxu yozan insan dinimizi bilməlidir. Əhməd adı deməli, nə gözəl addır, təriflənən addır, onu gözəl yoz. Sırayla oxuyuram, amma nə olar, şərt deyil o adı qoymaq. Qoya da bilərsən, qoymaya da bilərsən, amma yuxuda bunu görmüsənsə, bunu yoz ki, evladım təriflənən, Əhməd təriflənən deməkdir. Yəni, ən yüksək təriflənən deməkdir, Rasulullahın adıdır. Nə ki, evladım Peyğəmbərimizin yolunda gedən olacaq, evladım ən təriflənən, yəni şanlıca evladlarından olacaq. Bax, belə yozun. Bunlar hamısı nədir? Qaydalardır, ha. Hər kəsə aid deyil. Hər kəs özü yuxunu yoza bilər. Lazım deyil gedim falça yuxu yozdurursunuz və ya internetdə. Özünüz yozun yuxuları. Mənim anam 35 ildir rəhmətə gedib. Mən anamın qəbrini ziyarət edərkən gördüm ki, baş daşı tərəfdən və ayaq tərəfdən yaşıl ota bürümüş ağ əskinin üstündə də ərəb hərfləri ilə yazı yazılmışdı. Çox bilmək istərdim ki, belə bir şeyin zərəri ola bilərmi? Heç bir zərəri zadı yoxdur. Narahat olmayın. Sadəcə yatanı bir şey edə bilərlərmi hocam? Yox, yox. O ola bilsin ki, kimsəyə olur cadu ilə bastırırlar. Heç onda onu çıxardın əlcə ilə. Heç nə, əskidə yandırın getsin, vəssalam. Aydındır, çox sağ olun. Allah razı olsun sizdən hocam, yaxşı ki varsınız. Yuxuya sabah davam edəcək inşallah. Yuxu yozmada qaydalar hələ qabaqdadır. Yuxu yozma haqqında o incəli hələ önümüzdədir. Onu biləndən sonra özünüz öz yuxularınızı özünüz yozacaqsınız. Yuxuda ağlamaq nədir hocam? Hə? Yuxuda ağlamaq, hələ yuxun tam tərsinə yozdular. Sevinəcəksən inşallah, sevincindən ağlayacaqsan. Belə yuxunu belə yoz valimdən. Nə deyir səni? Deyir, duanın ölüyə heç bir aidiyyatı yoxdur, hocam soruşur. Ölüyə dua edir ki, Allah onun günahlarını bağışlasın da. Ölü üçün dua etmirik, ölüdən istəmirik. Ölüyə dua edir ki, yəni Allah dua edir ki, Allah onun günahlarını bağışlasın. Əlbəttə faydası var. Deyir, Allahım, bu atam da onun günahlarını bağışla, məkanına cənnət elə. Dua eləyirsən, Allahdan vəfat edənin üçün ki, Allah onun günahlarını bağışlasın. Allah onu yeni cənnət eləsin. Qəbrini cənnət bağçası eləsin. Niyə faydası yoxdur? Elə dünyasını dəyişən üçün ən çox nədir? Rabbi xfili vali valideyə. Ey Rabbi, məni və valideyimi bağışlayın. Ondan qabaq yazdığın sualı da ərəbcə yazmışsın. Mən ərəbcə bilmirəm. Salam aleykum. Mən baxaram sana. Hə, mən ərəbcə bilmirəm. Hocam ayola. Allah sizdən razı olsun. Hər namazın sünnətini necə qılırlar? İki rükət. İki qılınır. İki qılınır, bəli. Aha. Mənim yoldaşımı maşum... Ay, bunu mən valla hər gün oxuyuram. Valla hər gün oxuyuram. Belə deyir ki... Hə, mən həyat yoldaşım deyir, ola bilərmi ki, baxıcı baxıb deyib ki, buna nəsə eləyiblər, bəs bu ondan... Baxıcıya inanmayın, dedim axı baxıcılar, baxıcıların hamısının yanına gedən ki, birinci nədir, səndə cadu var. heç getmədən belə deyir, olmaz olan yanına getmək, olmaz ona da soruşmaq. Hocam, bu xanımdır və hər gün bizə yazır, hiss eləyirəm ki, deyəsən yoldaşı təzəlikə rəhmətə gedib, amma o acını, o istirabı hiss eləyir. Heç nə edə bilər hocam ki, o rahatlansın? Ancaq onun üçün çoxlu dua eləyirsən, bu üzərimə düşən imkanın var, ərinin yerinə sədəqə ver. Kasıbları sevindir Ramazanda, xüsusən son gecələrdə və xüsusən tək gecələrdə. Nə gözəl olar, dua eləyəsən, imkanı var, sədəqə ver və dua elə ki, Allahım günahlarını bağışla, məkanını cənnət elə. Dua əzəmətli bir ibadətdir. Yuxumda mənə gələcək həyat yoldaşımla məsciddə tanış olacağıma kəskin bir xəbərdarlıq var. Deməli, o gələcəyin yaxşı olacaq. Belə yuxunu gözəl yoz ki, nə deməli, məsciddə niyə tanışır? Çünki məsciddə gedirsən, kəbin edirsən, deməli, inşallah yaxın zamanda evlənəcəksən, gözəl ailən olacaq. Baxın, belə yuxuları özünüz yozun. Buna ehtiyac yoxdur kimsən yanına getməyə. Bacı, məsciddən çıxma sən. Qardaşım hərbiçi xəstədir, narahat, dua edirəm, yaxşı olsun, hocamdan dua istəyirəm. Allah şəfa versin bizim hərbiçi qardaşlarımıza, bütün qardaşlarımıza. Amin. Allah onları qorusun, onlar bizim gözümüzün nurudur. Amin. Vətənimizi qoruyurlar, biz əminamada yaşayırıqsa, onların böyük rolu var ki, onlar bizim sərhədlərimizi qoruyurlar, vətənimizi qoruyurlar düşməndən. Yaşı da azdır, hocam. Allah şəfa versin. Allah şəfa versin, inşallah. Allah razı olsun. Allah sizdən razı olsun. Hocam, çox şeylər öyrənirik sizin sayənizdə. Sizə təşəkkür etmək istədim. Əstəğfurullah zikri ilə 8 ildən sonra üçəm balalarım dünyaya gəldi. Maşallah. 5 başarısız süni mayalanmadan sonra Allah sizdən razı olmasın. Maşallah, təbrik edirik. Allah salih qullarını eləsin. Atanı analı böyüsün, gözünün nuru olsun. Amin. Amin. Dünyasını dəyişən insana ən çox nə təsir edir?
sədəqə çoxlu dua edirik. Allahım günahlarını bağışla. Bir də Ramazanın son 10 gündə tək gecələr və bütün gecələrdə imkanı var olan yerə sədəqə veririk. Sədəqə versən. Hocam 10 saniyə qaldı. Susuzluq getdi, damarlar islandı. Allahın izniylə savablar yazıldı. Elhamdülillah. Rəbbimizə şükürlər olsun. Uca Allah dualarımızı qəbul eləsin. Amin. Uca Allah oruclarımızı qəbul eləsin. Amin. İbadətlərimizi qəbul eləsin. Rəbbimiz bizləri Qədir gecəsinə yetişirsin. Artıq bugün 19-cu oruc, sabah 20-ci oruc, artıq sabahdan Ramazan son 10 günü, bütün dünyanın gözlədiyi, bütün İslam aləminin gözlədiyi son 10 gün sabahdan başlayır. Həqiqətən də möhtəşəm. Sabahdan inşallah Qədir gecəsi haqqında danışacaq, inşallah hansı əməlləri yerinə yetirək Allahın izni ilə. Uca Allah dualarımızı qəbul eləsin. Rəbbimiz bizləri Qədir gecəsini yetişdirsin. Alimlərdən birisinin gözəl sözü var, çox ibrətlidir. Deyir ki, Qədir gecələri Ramazanın son 10 gündə tək gecədir. Tək gecələrin birindədir, 5 gecənin birisindədir. Əgər deyir, o bilinməsəydi belə ki, tək gecələrdədir, 365 gün, yəni il içərisindədir, mən 365 gündür gecələr yatmazdım ki, Qədir gecəsini həyatda olum, Qədir gecəsini ayaqda olum, Qədir gecəsini ibadətlə keçirim. Görün, nə möhtəşəm bir gecə qarşımızda inşallah. Yəni, sabah 20-ci orucunu tuturuq, artıq sabahdan Ramazanın son 10 günü başlayır. Duadan toxunmuşduq. Peyğəmbərimiz s.ə.v-in indiyə qədər dediyimiz zikirlər çox önəmlidir. İnşallah sabah danışacaq ən çox hansı zikirlər edək bu Qədir gecəsində, ən çox hansı dualar edək və Peyğəmbərimizin tövsiyə etdiyi xüsusi bir duası da var. Və bir də Peyğəmbərimizin sallallahu aleyhi və səlləmin tövsiyə etdiyi möhtəşəm bir dua var. Hətta həmçinin deyir alimlər ki, bu duanı hər bir insan mütləq əzbərləməlidir. Çünki Peyğəmbərimiz bu duanı xəzinə adlandırıb. Yəni, bu dünyada xəzinə adlandırıb. Ən möhtəşəm dədir, dualardan birisidir. Peyğəmbərimiz əgər bir duanı xəzinə adlandırırsa və bu duanı Rəsulullah özü deyirsə və özü Allahı çağırırsa, Allahdan istəyirsə və bunu sahabəyə öyrədirsə, deməli, bu ən, yəni həm dünya, həm ahirət. Hər bir şey bunun içərisindədir. Baxın, Peyğəmbərimiz s.ə.v. bir gün belə demişdi. Ey Şəddəd ibn Əvz, insanlar qızıl və gümüşü xəzinə olaraq yığanda, yəni dünya həyatı üçün məşğul olanda, siz bu sözləri özünüzdə xəzinə edin. Baxın, nə deyir. Yəni, insan ancaq dünya deyəndə, dünyaya başa qarışanda, ancaq dünya, siz bu sözləri xəzinə edin. Yəni, əslində, dünya xəzinəsi elə məhz bu sözlərdir. Və çünki bunun içərisində həm dünya var, həm də deyir, ahirət var. Nə deyərdi Peyğəmbərimiz sallallahu aleyhi və səlləm? Deyərdi ki, Allahım, səndən, yəni öz dilimizdə, yəni bu biraz uzun duadır, öz dilimizdə bacardığımız formada. Və yəni, bunu Peyğəmbərimiz namazda edərdi. Yəni səcdə bu duanı edə bilərsən, təşəhhüdün sonunda edə bilərsən, Qədir gecələrində edə bilərsən, gecənin son üçdə bir hissəsini edə bilərsən. Baxın, nə deyərdi Peyğəmbərimiz sallallahu aleyhi və səlləm? Məni, yəni Allahım, səndən məni işlərimdə sabit qədəm et. Yəni sabit qədəm olum işlərimdə, sabit olum. Yəni ayağım büdrən olmayan, bu işdə yapışıran, bu işi tərk edirəm. İstər dünya məsələlərində olsun, istər axirət məsələlərində olsun. Səndən məni işlərimdə sabit qədəm, doğru əməldə əzimkar etməyini diləyirəm. Yəni davamlı əməllərdə olanlardan olum. Yəni bu Ramazan tutdum, obrisini tərk etdim, bu namazı qıldım, o namazı tərk etdim, yox. Yəni, doğru əməldə əzimkar. Həm dünya məsələlərdə, həm axirət məsələlərində. Əzimkarlı, yəni daimi, davamlı. Allahım, səndən məni işlərimdə sabit qədəm, doğru əməldə əzimkar etməyini istəyirəm. Allahım, məni nemətinə şükr edən, baxın, sənə gözəl şəkildə ibadət edən bəndlərindən etməyini istəyirəm. Səndən qəlbimi sağlam, dilimi doğru etməyini istəyirəm. Səndən bildiyin xeyirləri səndən istəyir, bildiyin şərlərdən isə sənə sığınıram. Mənim barəmdə, xətalarımda səndən bağışlanma diləyirəm. Həqiqətən, yəni sən həqiqətən də qeybi bilən sənsən. Bu duanın içərisində deyək ki, alimlər, bütün həm dünya var, həm axirət var. Yəni, çünki, baxın, nə dedi birinci Peyğəmbərimiz sallallahu aleyhi ve sellem, Allah, məni işlərimdə sabit qədəm etməyini istəyirəm. Doğru əməldə əzimkar etməyini istəyirəm. Məni nemətinə şükr edən, sənə gözəl şəkildə ibadət edənlərdən etməyini istəyirəm. Səndən qəlbimi sağlam, dilimi doğru etməyini istəyirəm. Səndən bildiyin xeyirləri istəyir, bildiyi şərlərdən sənə sığınıram. Yəni, hansı xeyirlər, bütün xeyirlər səndən istəyirəm mənim üçün.
Həm dünya, həm axirət. Ey Rəbbim, sənin bildiyin şərləri, yəni nə qədər şərlər var ki, mən bəlkə o şərləri görmürəm və ya şər görmürəm. İnsan aldanır. Yəni onlardan deyil, sənə sığınıram. Mənim barəmdə, yəni xətalarımdan sənə bağışlama diləyirəm. Yəni o məsələlərdə ki, sən bilirsən hansı səhvlərim var, bağışlama diləyirəm. Həqiqətən də sən qeybi bilənsən. Ən möhtəşəm, yəni Peyğəmbərimizin sallallahu əleyhi və səlləm nədir? Dualarından birisidir. O qədər möhtəşəmdir ki, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm bunu sahabələr öyrədir və bunu xəzinə adlandırır. Yəni bunlar bundadır deyir xəzinə. İnsanlar qızıl, gümüşü xəzinə kimi baxırlar, amma əsl xəzinə budur deyir. Birinci nə istədin? Allah məni sabit eylə. Baxın. İkinci, salih əməllərə müvəffəq olum. Üçüncü, sənin nemətinə şükrənlərdən olum gecə gündüz. Sonra qəlbimi islah eylə. Sonra yəni hər bir xeyirdə mən əldə edənlərdən olum. Hər bir şərdən sənə sığınıram. Həmçinin keçmiş, baxın, keçmiş bütün günahlarımın səndən bağışlamanı diləyirəm. Baxın, Peyğəmbərimiz bu kəlməni böyük bir nədir? Xəzinə adlandırdı. Və Rasulullah sallallahu əleyhi və səlləm bunu həmçinin nə zaman edərdi? Namazlarında edərdi. Yəni həqiqətən hər zaman bir insan möhtacdır ki, bu duaları dilindən düşürməsin. Çünki bu dualarda həmçinin Allah'a təvəkkül var. Əzimkarlıq var, ciddiyyət var. Yəni ibadət məsələləri olsun, dünya məsələləri olsun, ona görə Peyğəmbərimiz sallallahu əleyhi və səlləm seçdiyi ən əzəmətli nədir? Dualardan birisidir. Yəni hər zaman nədir? Bunu alimlər deyirlər ki, bu duanı mütləq hər bir mömin, hər bir insan bu duanı mütləq bilməlidir. Yəni burada bütün dünya da var, axirət də var, hər bir şey bunun içərisindədir. Yəni bu duanı əzbərləmək lazımdır. İnşallah verilişimizdən sonra yəni Instagramda görə biləcək. Elə bu duanı Allahın izniyle yazılı forması transkriptlə də. Amma əsas odur ki, öz dilimizdə nəyə görə transkriptlə yazırıq? Bəzi dinləyicilərimiz deyir ki, biz onu mən ərəbcə oxumaq istəyirəm. Yazırıq transkriptlə. Amma transkriptlə oxuyanda görürsən ki, ərəbcə bilmirsənsə kəlmələri düzgün ifadə etmirsən. Orada yanlışlıq olur. Ona görə deyə öz dilimizdə, yəni özün o öz dilimizdə başa düşən formada etmək duaların qəbul üçün daha yaxşıdır ki, çünki sən bilirsən nə istəyirsən Allah Taala'dan. Ona görə də həmçinin dua edərkən insan burada gözəl faydalar var. Hər zaman deyir ki, dua edərkən nədir? Allahın əzəmətini düşün. Düşün ki, sənin Rəbbin hər şeyə qadirdir. Yəni Allah o qədər ucadır ki, əlbəttə ki, Allahın yəni zatını heç kimsə onun gerçəyini bilə bilməz. Çünki biz görməmişik. Heç kimsə bu dünyada görə bilməz. Peyğəmbərimiz də ancaq onun nurunu görüb və nurunu görür Mərajda vəsf edə bilmir Peyğəmbərimiz. Sanki hər yer deyir, qızıl kimi parlayırdır deyir. Baxın, onun nuru deyir, çatan hər bir yeri yandırar. Yəni bu kainat dözə bilməz. Allahın nuru gəlsə, hər bir şeyi deyir, yandırıb yaxar deyir. Yəni Allah o qədər nədir? Əzəmətlidir. Və ən gözəl sifətlər sahibidir. Baxın, dua edərkən Allahın gücünü, qüdrətini düşünmək lazımdır. Altı nə buyurur? Huvallahu ləzi lə iləhə illəhu əl-məlik, əl-quddus, əs-səlamul müminul muheyminul azizul cəbbarul mütəkəbbir. Baxın, nə gözəl adlar. O elə bir Allahdır ki, özündən başqa heç bir haqq məbud yoxdur. O hökmrandır, müqəddəsdir, salamatlıq bəxş edəndir, əminamanlıq verəndir, baxın, müşahidə edəndir, qüdrətlidir, məcbur etməyə qadirdir, çox ucadır. Allah ona şərik qoşanlardan uzaqdır. O yaradan, yoxdan var edəndir. Baxın, nə gözəl. Yaratdıqlarına surət verən Allahdır. Ən gözəl adlar ona məxsusdur. Göylərdə və yerdə nə varsa hamısı onundur. Baxın, hamısı onundur. Və hamısı onun şanına təriflər deyir. O qüdrətlidir, hikmət sahibidir. Həcr surəsi 23-24-cü ayə. Baxın, Allah təala əzəmətli sifətlərindən danışır. Onu görə də onu sevənlər Allahla görüşmək üçün darıxırlar. Və Allah təala bilir. Mömin qulları onunla görüşən günün həsrətlə, şövqlə gözləyirlər. Ona görə də Allah təala buyurur ki, bu dünyada mümkün deyil. Cənnətdə möminlər uca Allahı görəcəklər. Çünki Allah insana güc, qüdrət verəcəklər. O kamil sifətlər sahibidir. İnsan isə nədir? Naqisdir. Allah eşidəndir, görəndir, hər bir şeyə qadirdir. Göyləri, yerləri idarə edəndir, ruzu verəndir, tək ruzun sahibi odur. Huval məlik, hər şeyin sahibi odur. Düşünün, insan onu görməmişdən əvvəl qiyamətdə, bugün bu zamanımızda təsəvvür də edə bilməz.
Leysa kemitli şey. Onun misli benzeri beraberi yoktur. Vahva semil basir. O eşidendir, görendir. Ezemet sahibidir, ucadır. Hiç kimse onu özü tarif ettiği kimi tarif edebilmez. Bütün insanlar toplansa bir yere, bütün insanların ibadeti, Cebrail aleyhisselam, İbrahim aleyhisselam, Muhammed sallallahu aleyhi ve sellem ve bütün mehlukat toplansa Allah Celle Celaluhu'nu hiç kimse ne deyip vesfedebilmez. Ve özü özünü vesfettiği kimi deyir. Düşünün Allah Teala neye kadirdir? Melekler vardı ki kıyamet gününe kadar başını kaldırmırlar secde halında, rükû halında. Kıyamet günü deyip başlarını kaldıran ne diyecekler? Ey Rabbimiz, seni hakkıyla ibadet etmedik. İbadet etmedik. O azametlidir. Allah layıkınca kıymetlendirmediler. Onu görmedi. Her bir şey onun elindedir. Biz demeli her zaman ona mühtacı. Huvel gani, o zengindir. Biz ise fağırıq. Onu ki bizim Rabbimiz o kadar güzeldir ki özünün adlarından biz nedir? Cemilun. Ona göre Allah da yarattığı mehlukatlarına bakın. Nece güzellikler bəxş edir. Ona göre mümin cennette görende o kadar sevinecek ki ve her defa görende daha da onun güzelliği artacak. Ona göre de Allah Teala ona yakın cenneti ne deyir? Ne kadar cennet Allah'ın erşine yakındırsa o kadar güzeldir. O kadar nurludur. Ona göre deyir ki Allah'tan isteyen de Firdevs cennetini isteyin. Ne kadar cennet Rahman'ın erşine yakındırsa o kadar güzeldir deyir. Firdevs cenneti. Bilirsiniz neye göre? Çünkü de onun tavanı Rahman'ın erşidir. Cennette deyir güneş ay olmayacaktır. Onun erşinden gelen o güzel nurla her yer nurlanacak. Her zaman eyni ışık saçır. Çünkü cennette yuhu da yoktu. Çünkü orada daimi nimet içerisindedir. Onun ki Allah el-azim ucadır. Huvel evvel vel ahir vel zahir vel batin. O evveldir. Ondan evvel hiçbir şey olmuyor. Bakın. O sondur. Ondan sonra bir şey olmayacak. O üstündür. Ondan üstün bir şey yoktur. Onsuz hiçbir şey yoktur. O gizlini de bilir, aşkarı da bilir. Bakın ne diyor? Mâ enzelnâ aleykel Kur'ân liteşka illâ tezkireten limen yahşa. Biz Kur'an'ı sana eziyet çekesen diye nazil etmedik. Mes Allah'tan korkanlara nasihat olsun diye nazil ettik. O yeri göyleri yaradan tarafından nazil edilmiştir. Er-Rahmanu alel arşi seva. Rahman olan Allah erşe istiva etti. Ucaldı. Lehu ma fi's semawati ve ma fi'l ardı ve ma beynehuma ve ma tahta's sara. Göylerde ve yerde olanlar, o ikisinin arasındakiler ve torpağın altındakilerin hamısı onundur. La ilahe illallah. Ve in tejhal bil kavli fe innehu ya'lemu's sirra ve ahva. Sen sözü ucadan söylesen de, gizin söylesen de farkı yoktur. Hakikaten Allah sirri hatta ondan daha gizli olanları bilir. Allahu la ilahe illa lehu'l esma'ul husna. Bakın Allah her şeye kadirdir. Yusabbihu ra'du bihamdi vel melâiketu min khifeti ve yursil savaiqa fe yusibu biha men yaşa. Deyir ki göy gürültüsü hamd ederek onun şanını tarifler edir. Melekler de onun korkusundan hamd ederek onu zikredirler. Onlar Allah barasında mübahise ederken o ildirimler göndererek dilediği kimseni onunla müsibete düşer eder. Onun cezası şiddetlidir. Bakın Allah neye kadirdir her şeye. İldirimler şimşekler deyir, onun şanına tərifler deyerek deyir, onu deyir, həm dedirlər deyir. Allah təala əmredən də hətta fuzə'an qulubihim qalu maza qala rabbukum qalu'l haqq ve huvel aliyyul kebir. Səba surəsi deyir ki Allah əmredən də mələklər deyir o vəhyin səsini eşidəndə huşunu itirib yıxılarlar. Sonra qalxanda deyərlər ki Allah nə buyurdu? Cəbrail deyər ki o haqqı buyurdu. İnna rabbakumul lazi halaqa semawati vel ard fi sittati ayyam. Şüphesiz Rabbiniz göyleri ve yeri 6 gündə xalq edən, sonra ərşə istiva edən, gündüzü sürətlə təqib edən, gecə ilə örtüşü bürüyən, günəşi, ayı ve ulduzları öz əmrinə boyun əymiş bir halda yaradan Allahdır. Öz qüdrətindən danışır. Bil ki, yəni yaratmaqda əmr etmək də ona məxsusdur. Hər şeyin sahibi odur. Yəni insan dua edərkən uca Allah'ın bu güzel, uca adlarını, ucalığını, büyülüğünü, güdretini, her şeye kadir olduğunu inanarak dua etmelidir. Allah her şeye kadirdir. Yani dua ederken insan bu hisle dua ederse Allah Teala onun bütün nedir dualarını kabul eder. Ona göre nedir? Dua, dua, dua. Ve Peygamberimizin dediği dua, dünen dediğimiz dua, hasbi Allah ve ni'mel vakil.
Bu da Qədir gecə edilən dualardan birisidir. Sabah inşallah Qədir gecə əməllərində ona daha geniş toxunacaq. Yəni həmçinin bugünkü Peyğəmbərimizin sahabilər öyrətdiyi dua. Ona görə də mömin hər zaman nədir? Duaları dilindən düşürməli deyil və xüsusən sabahdan artıq son günə başlayırıq. Uca Allah təala bizləri o gözəl günə yetişirsin. Baxın, gözəl bir fayda deyir ki, sətut fənu məhmə kənət qiymətuk. Dəyərin nə qədər olsa da bir gündə dəfn olunacaqsan. Kim olsan da bir gündə unutulacaqsan deyir. O zaman axirətin üçün deyir, gözəl əməllər, salih əməllər qoy ki, gözəl olasan. Baxın, bir gün İbn Cəuzi nə deyir? İblis mənə dedi ki, deyir, kəm tədu və la tərə əsər. Sən nə qədər dua edirsən, aman duan qəbul olunmur. Ona dedim ki, deyir, mən dua ilə Allah ibadət edirəm. İblis belə vəsvəsə edir axı, çox soruşu dinləyəcəm. Dua edirəm, hələ qəbul olmayıb. Deyənə ki, elə vəsvəsə gələndə, mən dua ilə Rəbbimə ibadət edirəm. Dua özü nədir? İbadətdir. Baxın, nə deyir Quran-ı Kərimdə? Əl-həkumut təkəthür, həttə zurtumul məqabir. Mal mülk toplamaq siz o qədər unutdurdu ki, ta qəbirlərə gəldiniz, deyir. Baxın, Allah da nə adlandırdı? Zurtumul məqabir. Qəbirləri ziyarət etdiniz. Ziyarət adlandırır qəbirləri. Çünki qəbirlərdə nə qədər qalacaq ki? Allah onu ziyarət adlandırır. Çünki sonra axirət var, dirilmək var. Deyəcək, nə qədər qaldınız? Gün və ya gün yarım qaldıq, deyəcəklər insanlar. Ona görə insan düşünməlidir. Axirət yurdu daha nədir? Əbədidir. Baxın, nə deyir salihlərdən birisi? Əgər bir insan daimi istiğfar diləyirsə, Allah da ona əzab verməz. Çünki Allah da ona deyir, istiğfar diləməyi, əstağfurullah zikrini yönləndiribsə, deməli, nəyini yər? Allah da ona heç zaman deyir, əzab verməz. Baxın, gözəl bir söz. Fələ tağrannakum həyatı dünya. Dünya həyatı sizi aldatmasın, deyir. İsəl nuhən. Nuhdan soruş, deyir. Min ili. Deyəcək ki, deyir, ömür qısadır. Süleymandan soruş zənginlikdən, o deyəcək ki, deyir, yenə də nədir? Biz Allaha möhtacıq. Baxın, belə xəbər verəcək, deyir sənə, deyir. Həmçinin, deyir, soruş, deyir, Davuddan, gücdən, qüdrətindən, Allah ona dəmri yumşatmışdı. Deyəcək ki, yenə də insan nədir? Zəifdir. Soruş Firondan, deyir, öldüyü zaman, deyir, o duzlu su, deyir, ona bütün şirin, dünyanın şirinlərini unutdurdu, deyə deyir sənə, neynəyər, deyir, cavab verər, deyir. Nə gözəl bir söz. Allah sonumuzu gözəl eləsin. Baxın, ona görə deyir ki, əgər Allah dərgahında dəyərinin nə olmalı, nə olduğunu bilmək istəyirsənsə, bax, gün ərzində Allah səni nə ilə məşğul edir? Əgər Allah səni zikrlə məşğul edirsə, deməli, Allah səni xatırlamaq istəyir. Əgər Allah səni Quranla məşğul edirsə, deməli, səni dinləmək istəyir. Allah səni ibadətlə məşğul edirsə, deməli, sənə yaxın olmaq istəyir. Dua ilə səni məşğul edirsə, bil ki, sənə nemətlərini vermək istəyir. Ona görə insan Allah dərgahında məqam nə ilə ölçür? Gündəlik, deyir, əməllərinə baxsın. Yəni, gündəlik bu 24 saat ərzində Rəbbi üçün hansı vaxt ayırır? Ona görə deyir ki, baxın, bəzən də deyir ki, insan başına bir müsibət gəlir, o müsibətdən sonra insan nə edir? Tövbədir. Baxın, deyir ki, bir müsibət ki, insanı Allaha yaxınlaşdırır, Allahdan uzaqlaşdıran zənginlikdən daha xeyirlidir. Allahdan uzaqlaşdıran zənginlikdən, deyir, daha deyir, xeyirlidir, deyir. Ona görə insan nə eləməlidir? Bu dünyadan heç nə aparmayacaq. Əsas odur ki, bu dünyadan köçərkən axirətin üçün nə aparırsan, deyir. Nə aparacaqsan, gecənin qaranlığında səcdə, sədəqə, bir fağrı əl tutmaq və ya bir yetimin göz yaşını silmək və yaxud da ki, etdiyin yaxşı bir əməl. İnsana deyir, ancaq deyir, axirət dünyasına bu etdiyi əməllər qalacaq, deyir. Yəni, ona görə də insan eləməlidir, əməllərini bu günlərdə daha da çox atmalıdır. Uca Allah sonumuzu gözəl eləsin. Uca Allah bizləri hər zaman xeyir işlərə müvəffəq eləsin. Rəbbimiz bu gözəl vətənimizi qorusun. Əmin amanlığımız, müstəqimiz daim olsun. Allah həmd olsun ki, belə gözəl vətənimiz var. Belə gözəl vətənimizdə əmin amanlıq yurdunda oruclar tuturuq, namazlar qılırıq, Rəbbimizə dualar edirik, Rəsulullahı sevirik, ona çoxlu, onun əhl-i beytinə salavatlar deyirik. Həmd olsun Rəbbimizə bu gözəl vətənimizə görə. Rəbbimiz bu gözəl vətənimizi qorusun. Əmin amanlığımız, müstəqimiz daim olsun. Üç rəngli bayrağımız həmişə yüksəklərə dalğalansın. Uca Allah şəhidlərimizə qəni-qən rəhmət eləsin. Allah ordumuzu qorusun, güc qüvvət versin əskərlərimizə, zabitlərimizə, sağ-salamat ailələrini qovuşdursun. Uca Allah da öz əzəmətli gücünü, qüdrətini göstərsin düşmənlərin havadalları üzərində.
Allah da bu gözəl vətənimizi fitnələrdən, fəsadlardan qorusun. Allah da Allah, ölkə rəhbərimiz İlham Əliyev cənablarını qorusun, işlərini müvəffəq eləsin, uzun ömürlər bəxş eləsin, başını hər zaman uca eləsin. Uca Allah da dünyası dəyişən valideynlərimizi məkanı cənnət eləsin. Uca Allah da Allah, ümumili liderimiz mərhum Heydər və qəni qəni rəhmət eləsin, ruhunu şad eləsin. Bugün ölkəmizin əmin-amanlığı üçün çalışanlar, hüquq mühafizə orqanları, hər kəs, Allah onlara razı olsun, işlərində Allah da güc-qüvvət versin. Uca Allah Teala hər kəsin dualarını qəbul eləsin. Allah Teala'ya həmd olsun belə gözəl əminamanlı yurdu vətənimizə görə. Həmd olsun.